Salam əziz tamaşaçılar, əziz Xural televiziyasının izləyiciləri. Səhər saat 11-ə 15 dəqiqə işləyir. Biz canlı yayına çıxmaq zorunda qaldıq. Və mən sizə təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Elnur Şükür buradadır. Elnur Şükürov. Salamlayıram. Maral İbrahimova yazır. Şərullah Fətullah. Dostlar, başlamamışdan xahiş edirəm. Eynullah Fətullayev Azərbaycan mediasının görkəmli simalarından biridir. Tənqid edirik. Tənqid edəcəyik. Biz də bugün hörmətli Eynullah Fətullayevin dünən qaynatdığı zibilin cavabını verməyə çalışacaq. Zaten zibillik də bir şey yoxdur. Ortada da bir şey yoxdur. Ümumiyyətlə, heç bir şey yoxdur. Və amma şərəf, ləyaqət, mən onun atasını tanıyıram. O, mən həbs olunan ərəfədə çox tez-tez gəlirdi bizim redaksiya. Eynullahın özünlə mən indi söhbət edəcəm. Müəyyən münasibətlərimiz olub. Yəni, zigzaqlı da olsa. Mən məxsusən həbsdən sonra media arasında, hər zaman media işçilərindən konfliktdən çəkinmişəm. Heç bir zaman media işçilərini heç nəyə görə hədəf götürməmişəm. Hər zaman da demişəm ki, amma oliqaqlar üçün, hökumətin mənalı və mənasız məmurları üçün, para üçün, sifarişlə bir-birinizi vurmayın. Bugün də onu təsdiqləyirəm, bugün də bir daha bəyan edirəm. Media əhli, para üçün, pul üçün, nə bilim, hakimiyyətdən kiminsə xoşuna gəlmək üçün, məsələ, dünən gecə, saat 10-dan 11-dən sonra eyni ilə Mübariz Mənsimov hadisəsində olduğu kimi media kuratorları məktub mətbuata zəng elədi. Adlarını da bilirəm. Və bu informasiyanı verin dedilər. Hər kəs verdi. Nədir informasiya? Mən o haqda danışacağam. Eynullahını təhqir eləmir. Mişahin də təhqir eləmir. Bunların da həyatı budur. Bunlar bunu seçiblər. Dünən mənə bir dostum bir maraqlı ifadə yazmışdı. Mən onu sizin diqqətinizə çatdıracağım və başlayacağım. Çox önəmli bir söhbət, əziz tamaşaçılar. Bəyənin, paylaşın, demirəm. Can alıcı söhbətdir. Eynullah Fətullayevin əvvəl Zeynallı ilə davası deyil bu. Əsla və əsla deyil. Tamam, fərqli bir şeydir. Biz onun cavabını verməyə çalışacaq. Mənə bir dostum yazdı ki, bu hücum ideoloji hücumdur. Şərə xidmət edənlərin haqqa xidmət edənlərə qarşı hücumudur. Bax, belə qiymətləndirirəm. Və bizim burada müəyyən başlıqlar da götürmüşəm. Deməli, Eynullah paylaşımında qeyd edib ki, o dostlarını satmır. Əslində, Eynullah bununla Rasim Məmmədovu qəst etməyib. Eynullah dostu saydığı Eldar Mahmudovu qəst edərək mesaj verib ki, onu satmayıb. Eynullah kimi satmayıb ki? Özünü satıb. Özünü. Əlkərimin bir şeiri var, deyir, qaytar ana borcunu. O borc sənin özünsən. Özünü qaytar, deyir. Eynullah özünü satıb, əziz tamaşaçılar. Necə satıb? Mən onun bu manifestini burada danışacağım. Mənə, taleyimə belə düşün. Mən Tanrının və Azərbaycanın ən xoşbəxt adamlarından biriyəm. Bilirsiniz niyə? Mənə Tanrı Azərbaycanda son 10 ildə, o əvvəllər də olub, çox olub. Əvvəllərdə mənim anam deyir ki, bu əvəzin bələyi odla bələnib. Mənim bələyim həqiqətən odla bələnib. Tanrı mütəmadi olaraq belə lakmus kağızı kimi mənə göstərir bəzi şeyləri. Mən həbs olunanda gördüm. Yer gəlmiş ki, 2011-ci ildə məni necə həbs eləmişdilərsə, eyni ssenaridir. Eyni, heç bir fərqi yox. Eynullah o deputat haqqında demişdi ki, mən bilmirəm onun qələmini niyə qırdılar əvəzin üzünə qoymaqla. İndi mən bilmirəm Eynullah Fətullayevin qələmini niyə qırdılar. Zatən bu bədbəxtin qələmi qırıqdır. İndiki dostu Mirşahin o vaxt yadımızdadır mı həbs olunanda biz onu müdafiə edəndə yazırdı. Bədbəxt adam filmi çəkmişdi. Bir agent sifətində bədbəxt adam. Yanlış idim, yanlış deyildi.
Biz o zaman Eynullah Qarabağ gündəliklərini yazanda biz hesab soruşurduq gündəlik Azərbaycan qəzetindən. Bir Şahverədə görə mən keçdim o zaman. Bir Şahverədə görə. Şahverədin baş redaktoru idi. Şahverədə onu müdafiə elədi. Cəmiyyət ona görə müdafiə elədi. Yoxsa bu yaramazı kimsə müdafiə eləməzdi. Nə baş verib əziz tamaşaçılar? Niyə xoşbəxt adamım? Bax, zaman zaman. Həbsxanada mən bu cəmiyyəti gördüm. 2018-də bir günlük həbsim oldu, bilirsiniz, polis, Binəqədi polisinin və Binəqədi icra hakimiyyətinin şərinə məruz qalmışam, qalmışdım onda. Bir gün onda gördüm. Mübariz Mənsimovla, əslində hadisələrin bəziləri bu hadisənin kökü həm də oradadır. Mübariz Mənsimovla, müsahibədən mən bunu gördüm və mən bugün gördüm bunu, dünən gördüm. Əlində gələbə düşənləri gördüm. Allah içində nə boyda xınç daşıdıqlarını gördüm. Başınıza dönün, qurban olun, bu xınç sizi öldürəcək. Bu kin, bu paxıllıq, bu həsəd sizi öldürə bilər. Onu gördüm, fürsətdən istifadə eləyən, eləməyən. Mən dünən bizim indi çox hörmətli Ərəstun müəllimi oxudum. Ərəstun müəllimin deməli, statusunda, mən onu sizin diqqətinizə çatdırım, Ərəstun Uruşlunun statusunu, əziz tamaşaçılar, önəmlidir. Biz dünən axşam Ərəstun müəllimlə bir müsahibə elədik, parlaq bir müsahibə oldu. Mən Ərəstun müəllimi təbrik edirəm, Ərəstun müəllim Azərbaycanın ən dəyərli ekspertlərindən, analitiklərindən biridir. Ərəstun müəllim elə gecə ilə yazıb ki, Əvəz bəy Zeynallıya qarşı başladılan kompromat hücumuna görə dırnaqda. Kompromatdır mı? Deyəcəm, darıxmayın. Nə olub, necə olub söhbət, səs yazısın necə olub, mən necə göndərmişəm. Deyin, onu haradan əldə edib, mən bilirəm təxminən haradan əldə edib o səs yazısını. O haqda da danışacam. Və bugün Eynullah Fətullayev, əgər vicdan yoxdur, abır da yoxdur, həya olarmı, o da yoxdur. Peşəkarlıq deyilən bir nəsnədən bu boyda varsa, günün sonuna qədər Eynullah Fətullayev Əvəz Zeynalıdan üzr istəməlidir. O üzrünü də publik verməlidir. Zatən onu mən bu günlə defilə dəvət edəcəyim. Bizim planımızda var idi. Çünki mən Eynullahın xarici səfərlərə filanlara, Ukraynaya gedişini, nə bilim, Zabuxa gedişini, indi onu polkovnik aparıb, çamadanda aparıblar, onu bilmirəm, necə aparıblar, hansı şəraitdə, üzü üstəmi, dal üstəmi, necə aparıblar, mən onu bilmirəm. Amma mən təqdir eləmişdim. Mən təqdir eləmişəm ki, Azərbaycan jurnalisti gedib, biz də olsaq, keşkə biz də gedə biləydik, onun da səbəbləri haqqında danışacaq. Ərəstun mənim deyir ki, Əvəz bəy Zeynalliyə qarşı başladılan kompromat hücumuna görə özümü günahkar hiss etdim. Çünki onunla olan son iki müsahibəmiz, xüsusilə də dünənki tərtər qətliyamını törətmiş cinayətkar kətənin siyasi hakimiyyətdəki havadarlarının səbir kasasını daşırdı. Amma necə deyərlər, hər ziyanın bir xeyri də var. Kompromat uzun müddət mənə rahatlıq verməyən tərtər qətliyamının siyasi hakimiyyətdəki təşkilatçı kimdir sualının cavabını tam açdı. Kompromatlardan da adam kimi istifadə edə bilmirlərmiş. İndi qaldı kimin pensiya və səhhəti ilə istifaya gedəcəyini bağlamaq, görmək və izləmək. Bəyənin paylaşın, əziz tamaşaçılar. Eynullah hakimiyyətin tulasıdır. Yazmayın belə. Eynullah tula deyil axı. Allah bəlalarını tez versin. Amin, inşallah. Yazmayın. Yazmayın, təhqir eləməyə ehtiyac yoxdur. Zatən biz verib, bax, bizim efirdə Eynullahdan danışıram. Varmı fotosu? Yoxdur fotosu. Adam yoxdur çünki. Və əslində nə baş verib? Mən geniş şəkildə toxunacam və niyə gecə canlı yayına çıxmadım? Elə Ərəstun müəllimlə müsahibədən dərhal sonra evə tələsirdim. Qonaqlarımız vardı. Mənlə bir çatar çatmaz, bir də baxdım mənə. Göndərməyə başladılar. Allah Allah, aldım, baxdım. Sən demə, bu yaramaz. Yaramaz. Səhər saatlarından, gün ortadan yazıb tökülmüş. Yəni, bir jurnalist var, filan hədə qorxu gəlib, sonra yazıb ki, vaxt verirəm, açıqlamasa, aydınlıq gətirməsə, səs yazısı yayacağım. Sonra da yayıb. Ah, Əvəz Zeynalının səsini yayıb. Əvəz Zeynalının səsinlə bu adam bir stəkanda fırtına eləmək istəyib. Əslində,
Özünü satıb bu adam o zamanki deputat kim? Necə ki, o zamanki deputatın Ramiz Mehdiyevə və Əli Həsənova çıxışı yox idi. Ramiz Mehdiyev onun qələmini qırmışdı, ona demişdilər ki, əvvəl Zeynalın üzünə dur, səni Mehdiyevlə görüşdürək. İndi bu adamın, bilmirəm, bəziləri deyir, pulu kəsilib, bəziləri deyir, bilmirəm, kiminsə məlumatı varmı, bu adam Fuad Ələsgərovun o zaman nökəri idi. Bu Fuad Ələsgərovun patronajlığında işləyirdi. İndi bu qlobal media deyə bir struktur varmı? Oxu az, muxu az, bunlar ayıb olsun reporta. Reporta ayıb olsun. Gerçəkdən mən reportu Azərbaycanın peşəkar informasiya portallarından biri bilirdim. Ayıb olsun. Ayıb olsun sizə. Rövnəq Abdullayevin, Anar Əlizadənin hıncını mı məndən çıxırsınız? Qlobal media. Mən o uydurma reportaj kimi bir şey hazırlayıblar. Məni sevməyənlər də dərhal onu verir və valla mən bu cəmiyyətə yenə təşəkkür edirəm. Mən axşam reaksiyalara baxdım. Dostlar göndərdilər. Mən sizə minnətdaram, Azərbaycan xalqı. Mən sizə minnətdaram, Xural sevərlər. Yüzlərlə, minlərlə tamaşaçı dinləmişik Xuralda. Və Xural TV hər kəs üçün qapısı açıq olur. Onlarla adam mənə zəng edib, əvəz mənim, xərci nədir? Siz şəhid ailələrindən pul alan alçaqlar, siz, Eylullah, ildə 1 milyon vergi borcum, vergi dövriyən var deyən nadan, sənə dövriyəni kim yaradır? Necə arırsan o pulları? Deyəcəm. Yəni, mən Mübariz Mənsimov işində də, digər işlərdə də, məxsusən həbsdən sonra dinç yanaşı, yaşama prinsipini rəhbər tutdum. Məxsusən jurnalist qayna. Eyni ilə 2011-ci ildəki haldayam. Bəzi adamlar var ki, baxaram, ay Allah, bunun mənlə bunun çox yaxşı münasibət var axı. Adam yazır, yox, ey, bu əvəz Zeynallı odur. Nəyin? Bilmirəm, çoxun da adını, familiyasınıca eləməlidir. Filan kəs deyirəm, valla, tanımıram. A, filan, apada işləyir. Son vaxtlar Kəmaləddini vururuq. Bəlkə Vüsalə xanımın bir dərdi var orada. Bilmirəm yəni. Vüsaləyə mən həmişə hörmət eləmişəm. İndi bütün bu məsələlərin hamısı niyə qaynaqlanır, nədən qaynaqlanır? Valla, Dövlət Gömrük Komitəsinin generallarını bir tərəfdən, Müdafiə Nazirliyinin generalları bir tərəfdən, Xanlar Vəliyev adlı imperiya ayrı bir tərəfdən, Tərtər hadisəsi, Nardaran məhbusları, Tovuz məhbusları, Tərtər məhbusları, Gəncə məhbusları. Kim həbs olunub biz onun yanında olmuşuq? Bu redaksiya, onların olub. Çox sağ olsunlar, çoxu da deyirlər. Baxıram, biz gəldik, Əvəz müəllim bizdən pul istəmədi, Əvəz müəllim bizə təmənnasız. Olmuyub, əziz tamaşaçılar. Biri 2011-ci ildə demişdi. İndi də 2022-ci ildir. 11 il aradan sonra. Eyni yaramazlığı və şərəfsizliyi eləyirlər mənə qarşı. Kablokunun tıqqıltısından başqa heç nə düşməmişdi o səs yazısına. Mərtliyi və kişiliyi çatmadı ki, 50 dəfə durub desin ki, mən Əvəz Zeynalıya qarşı səhv eləmişəm. Hamısı deyəcək onu. Haqsızlıq eləmişəm. Mənə öyrədiblər. Mənə Ələsənov öyrədir. Mənə Ramiz Mehdiyev öyrədir. Deyəcəklər. Bu da deyəcək. Bu. Şərin eynullası. Nadanlığın eynullası. Rəzalətin eynullası. Rasim Məmmədov deyilən bir adamdır. Rasim Məmmədov kimdir? Baku Steel kampaniyanın rəhbərlərindən biridir. Azərbaycanda metallurgiya sənayesinin birini qıran, milli iş adamlarını sıradan çıxaran, Ramiz Mehdiyevin əlində vasitə olan adamlardan biridir. Əsas adamlarından biridir. Oğlunun adını Ramiz qoyub o həddə. Ramiz Mehdiyevin evinin bazarlığını daşıyıb o həddə. Və bu adam mediada, məxsusən mənim dostlarımı məhkəməyə verib. Və Ramiz Mehdiyevdən dolayı hər zaman bu adamın üstünə yetmişəm. Çünki Ramiz Mehdiyev harada var, orada şər var. Orada nadanlıq var. Orada antimillilik var. Orada vətənə xəyanət var. Orada dövlətə xəyanət var. Və Ramiz Mehdiyevin adımla bağlı olduğuna görə mən bu adamın üzərinə getmişəm. Həmişə peşman da deyiləm. Yenə gedəcəm. Bu hadisələrin içərisində əziz tamaşaçılar. Mən bilirəm, mənə çoxlu mediadan da zəng eləyiblər, hər kəsə də demişəm,
Və demişəm ki, açıqlamamı səhər verəcəm. İstədim elə xırda bir açıqlama verim. İstədim ümumiyyətlə bax danışmayım. Danışılmayacaq qədər haqqında önəmsiz bir məsələdir. Yəni haqqında fikir bildirməyəcək dərəcədə. Amma bu Eynulladır. Eynulladır. Bu suda gedəndə qurban olum. Mənim də əlimdən tut. Məni də suyu keçir deyib çayın ortasında iynəsini vuran Eynulladır. Bu adamlara mən bilmirəm deyəsən Mirşahin də hörmətli Mirşahin həzrətləri də bu Eynullanın Şərullah mı demişdilər? Onun yazılarını, bu yazısını götürüb paylaşıb eləyib, bilmirəm. O da yəqin ki, sevinər. Amma bu peşəkarlıq deyil ki, dostlar. Eynullah getdi Şuşada işdi, piyan oldu, sərxoş oldu. Və mən Eynullahın dedim ki, bu belə şeyləri, doğru da hesab eləmədim, yaymadım, haqqında danışmadım da. İndi də elə hesab eləyirəm ki, onlar doğru deyil. Nədir bu məsələ? Niyə axşam canlı yayına çıxmadım? Ona görə ki, açığı dedim bir canım və gözəlim məmləkəti və bu ölkənin mediasını bir də bir sınaqdan keçirim. Görüm kim nə deyəcək, dostlar nə deyəcək, bu xəbəri gözləyənlər nə deyəcək. Rövnə Qabdullayevin və Anar Əlizadənin içində böyük bir şey qalıb, onlar nə deyəcək? Fuad Ələsgərov nə deyəcək? Fuad Ələsgərov tərs şapalaq alıb axıb İlham Əliyevdə. Şəmsi Səmədoğlunu içəridə saxlayan, Hüseyin Abdullayev içəridə saxlayan, dustaqların bəlası olan bu adam nə deyəcək? Görün bir, kimin əlində nə var? Gördüm, çox maraqlı da mənzərələr var. Yoxsa nə var? Gecə şəhərdən canlı yayına çıxardım, gələrdim, burada çıxardım. Və səbirlə səhəri gözlədim ki, görək, bu adam nə düşünür? Rasim Məmmədov Elçin Quliyevin vəkilliyinə möhtac olub. Elçin Sadıxov. Elçin Sadıxov Azərbaycanın ən görkəmli vəkillərindən biridir. Mən də Rasim Məmmədova qarşı hər zaman sərt olmuşam. Çox xahiş edirəm. Bizim elə bu son iki informasiya vermişik məhkəmə ilə bağlı. Və dünənki informasiyadan sonra hər şey partlayıb əslində. Dünən fərman verən bugün can verir deyə başlamışam. Rasim Məmmədovun haqqında. İndi o linki də yerləşdirəcək rejissorumuz. Siz baxın mənim dünən danışdığım Rasim Məmmədov haqqında həmin o reportaja. Və sonunda demişəm ki, məndə çox mühüm sənətlər var və mən o sənətlərin hamısını açıqlayacağım. Baxın, dünənki videoda mən onu əslində buradan da verə bilərəm, amma ona bir ehtiyac yoxdur. Əziz tamaşaçılar, hadisələr elə gedir ki, gərdişimiz elədir ki, mənə zəng eləyənlər bilir, bəziləri məndən incəyir, bəziləri eynən bu şər nökərləri, şərin nökərləri kimi bəziləri, məsələn, o günü Qəbələdən bizə 8 dəqiqəlik biri bir reportaj göndərib. 2 gün verə bilməmişik, baxa bilməmişik. Adam orada yazıq, əldi, sizə mən pul verməmişəm deyə baxa bilməmişik. Nə eləyəsən ki? Adam gəlir bura, burada işi danışır, sonra zəng edirik, sağ olun, danışdım, işim həll olundu, amma mən onu çıxardım. Adam biri bura davaya gəlib ki, mənim işim həll olunub videonu çıxardım polislə. Axırda demişəmə, qardaş, yəni etmə eləmə, biz səhsəf eləməmişik ki. Cəmiyyətimizin indiki halında, medianın da durumu elədir ki, bunu hər kəs bilir, yüzlərlə adam gəlir bura. Yüzlərlə, bəlkə də minlərlə adam gəlir Xurala. Xural bugün vətəndaş şikayətini dərc eləyən yeganə tribunadır. Mən insanlarla, ümumiyyətlə görüşmürəm. Bura gələndə də, dərdin var qardaş, keç o bir otağa. Uşaqlar çəkirlər, gedirlər. Uzaq başı gəlib, əvəz mənim, bir sizi görüm, bir salam verim və yaxud da ki, nəsə bir dərdini deyib gedirlər. Nəinki tamaşaçı ilə və ümumiyyətlə bu tip adamlarla, ümumiyyətlə görüşmürəm, mən bilirəm axı. Mən bilirəm, Ramiz Mehdiyev hələ iş başındadır, Əli Həsənov hələ iş başındadır, mən də iş başındayım. Şər öz işini görür, xeyir də çabalıya-çabalıya öz işini görmək istəyir.
Elçin Sadıqov, mənə neçə dəfə zəng elədi. Elçin Sadıqov yeri gəlmişkən saat 3-də Xural TV-də olacaq. Və Eynullanı maliyyələşdirən də var. Kimlərdir? Bura yazın. Bu adam kimin adamdır? Haber Globaldadır, yoxsa bu Fuad Ələsgərovun kurasiyasındadır? Yəni, mən Fuad Ələsgərov da bilirəm, Haber Global da bilirəm. Haber Global da biz məhkəməyə vermişik. Çünki, niyə deyirəm, o verilişin güya içində bir xərt gedirdi ki, nə bilim, məhkəmələrə xaricdə gedib məhkəmələrə verən filan o dəqiq hiss elədim. Biz Haber Globalı İstanbulda məhkəməyə vermişik. Haber Global bizim informasiyalarımızdan yanlış tərif edərək, bizdən icazə almayaraq istifadə etdiyinə görə. Mən məhkəmədən heç bir zaman yana deyiləm, amma gərəkirsə, burada bu şərin Eynullası da məhkəməyə çəkiləcək. Hər cür məhkəməyə çəkilə bilər. Mən gidib onu o otağında, nəyisə, sözümü deyə bilərəm, çayını içə bilərəm. Mən bilirəm Eynulla necə həbslərdən keçir. Eynulla bilir mən necə həbsdən keçmişəm. Müsahibənin yayılmasından 90 saat sonra mən Lotu Qulu üçün özümü öldürərəm deməklə deyir ki, ged öldür də İstanbulda, ged Palmalidə səni gözləyirlər. Ged orada mübariz səni şapartlayacaq. Bir neçə dəfə şapartladığı kimi. Bu nə kimdir? Bu nə qərəzdir? Kimin qərəzini aparırsınız siz, qardaş? Kimin? Əziz tamaşaçılar. Mən dedim, hər zaman diqqətli tamaşaçı bilir. Eynullanı ifirə çağırmışam, Yerburu Səhrutla. Dost olaraq olan. Eynullanı gedişlərini təbrik eləmişəm. Ukraynadan Eynullanın məlumatlarını təqdid eləmişəm. Zabuxa gedişini təqdir eləmişəm. Gedib Fikrət Məmmədovla görüşüb Ədliyyə Nazirliyi. Təqdir eləmişəm. Səfər Mehdiyevlə görüşüb. Təqdir eləmişəm. Deməmişəm Səfər Mehdiyevdən hansı xətti aldın gömrükdə? O gömrükdəki xəttin qiyməti neçədir? O deməmişəm. Deməmişəm sən Ədliyyə Naziri Fikrət Məmmədovun oğlunla hansı ortaqlığı qurdun? Nə əldə elə? Deməmişəm. Çünki mənim üçün umurumda olmuyub. Umurumda deyil, ha kişi. Bəziləri yazır ki, Əvəz Zeynallı səhərdən axşama danışır, Əvəz Zeynallı reportajlar eləyir, müsahibələr eləyir. Nə ilə eləyir bunu? Boğazımla, qaqa, boğazımla. Boğazımla eləyirəm. Əvəz Zeynallı boğazımla eləyir. Mən milyon dəfə demişəm axı. Əvəz Zeynallı bir həsirdir, bir də Məmməd Nəsirdir. Bir adam orada operatorluq eləyir, şükür indi iki olub, şükür üç olub. İndi artıq dönüşümlü işləyə bilir uşaqlar. Ona görə də biz daha çox və daha keyfiyyətli videolar verdik. Tirajımız da hər zaman kimi yüksəkdir. Mən də buradan danışıram. Və salam. Tək bir adam, tək bir vətəndaş canlı yayında 2900, 3000 nəfər tamaşaçı var. 3000 tamaşaçının üzünə, gözünə deyirəm. Tək bir insan Xural qəzeti tərəfindən bir manat istənibsə deyin, deməyən namərd, deməyənin vicdanı yox. Mən deyir, Əvəz Zeynallı vurulmuş məmurları müdafiə edir. Vurulmuş məmurları müdafiə etmirəm, əzilənləri müdafiə edirəm. Eldar Əsənovu müdafiə edirəm. Əzilənləri hökumətin inzibati strukturundan istifadə edib əzdiyi adamları müdafiə edirəm. Sənin xəyanət elədiyin zamanında adamları. Qusqanı müdafiə edirəm, Hüseyin Abdullayev. Onun həbsdə olmasının səbəblərindən biri də sənsən. Mən bilirəm sən Qusqayla mənə danışıb hansı münasibətlərdə olubsan. Və mən bilirəm sən Qusqadan nələr alıbsan. Yaramaz. İndi gedibsən Qusqanı həbs etdirən adamların qoltuğuna gedibsən ki, həbsdə qalsın. Çıxacaq, o da çıxacaq. İldar Əsənov da çıxacaq. Gəncə məhbusları da çıxacaq. Nardaran məhbusları da çıxacaq. Hacı Talib Bağırzadə də çıxacaq. Deyil İranın agenti Hacı Talib Bağırzadə. Toğuz məhbusları da çıxacaq. Sən kim olursan? Sən ikinci komissarsan, yoxsa komissarın mavilisən? Və əziz tamışı, niyə belə danışıram? Həm də deyirəm ki, siz daha diqqətlə dinləyəsiniz. Siz Eynullanı daha yaxşı tanıyasınız. Və mənim o heç bir məna ehtiva etməyən, heç açıqlama belə verilməsi gərəkməyən bir dəqiqəlik səs yazma adam
20.000-i alıb, o sulan, o belə, nə bilim nə, bir yaygara, bir stəkanda fırtına yaratmaqla deyil ki, həbsdə deyiləm, həyatdayam. Mən öləndən sonra da sən danışa bilməzsən mənim haqqımda, Eynullah. Çünki mən öləndən sonra mənim tərəfdarlarımı kimsə saxlamayacaq. Orar gəlib sənin ağzını başın kimi eləyəcəklər. Şəbə qara saçların vardı həbsxanaya girəndə, indi bir dənə tük yoxdur. Qorxudan. Qorxanda adamın həbsxanada dişləri və saçları tökülür, əziz tamaşaçılar. Və yenə də gündəmə gələk. Elçin Sadıxov məzən gələdi. Elə bir informasiya üçün də, qayıt üçün də mən bu hadisəni danışım, ondan sonra yenə mövzumuza gələcəm. Qardaş dedi, görüşək. Dedim, görüşək. Elçin Sadıxov mənim vəkilimdir. Bugün də vəkilimdir. Ayın 15-də də məhkəməmiz var. Yeri gəlmişkən, buradan da deyirəm, elan edəcəm, məhkəmədə hamılıqla iştirak edəcək. Elçin Sadıxov mənim ailə dostumdur, ailə üzvümdür. Elçin Sadıxov mənim evimə gələn gedən, Elçin Sadıxovun evinə gedib gəlmişəm. Biz bir yerdə çox oturmuşuq ailəcə. Uşaqları, balalarım, mənim qızlarım, onun qızları. O dərəcədə biz münasibətlərimiz yaxın olur. Allah da var, həmişə 10 ildir Elçinə mən həbsxanada onun müdafiəsindən imtina eləyəndə rədd eləmişəm mən bunu. Həbsxanada 2012-ci ildə. 2012-ci ildə mən bunu rədd eləmişəm. Həm də o var onun içində. İçində çox şey qalıb, elə içində də qalsın. Heç çıxartmasın eşiyə. Görüşək dedi, dedim görüşək. Mən elçinə yox demərəm, nə ilə bağlı demərəm. Görüşək, görüşdük elə bu günlərdə, bir neçə gün əvvəl. Dünən niyə çıxıb bu səs? Ondan sonra niyə çıxıb? Əcaba burada bir komplo teorisi mi var? Ərəstu müəllim düz mü deyir? Bu nə kompromat savaşıdır? Hökumət bu işin içindədirmi? Sorğuda da qoymuşam, əziz tamaşaçılar. Hər şeyi yazın. Hökumət bu işin içindədirmi, kuratorlar? Düşünürəm ki, bəli. Çünki axşam mənə bir neçə saat əvvəl zəng edib, mənə dəstək verən dostlarımın bir çoxu Eynullahın informasiyasını gecə qoydular. Olsun, mən bunu yaşamışam. Amma nə olub axı? Sizə də maraqlıdır. Elə də ölmü? Oturduq elçinlə, görüşdük. Deyir, qardaş, özü gələcək saat 3-də canlı yayında olacaq. Dedi, əvəz, mən sənin də vəkilinəm, Rasimin də vəkil oldu. Mən də gördüm, dedim, aqədə, sən ora hardan gedibsən? Bir dəfə deyəsən, olmuşdu, onu qoymamışdılar o vaxtı, sonra. Dedi, qardaş, mən bilirəm ki, sən Ramiz Mehdiyevə görə çox qəzəblisən. Vallah, dedi, bunu Ramiz Mehdiyev tutdurub. Bunu Ramiz Mehdiyevin kürəkəni tutdurub. Ki, biz onu bilirik, bunu İlham Əliyevin iddiasından tutublar. Burada dedi, elə dəhşətli hadisələr var ki, biraz onun həyatından danışdı, uşağı, nə bilim, bir uşağı, oğlu çox darıxırmış bundan ötürü, başqa bir oğlunun, yəni, yeni yetmə yaşına çatmadan, milyonlarla adından haqqı hesab olunub, filan-filan, bunların hamısını söhbət elədik və dedi ki, mən səndən maksimum dəstək istəyirəm, heç olmasa vurma, elə vurma, yəni, belə ölümünə vurma. Mən dedim, qardaş, valla, mən yaxşı, o zaman mən yalnız xəbərləri verə bilərəm. Yəni, xəbər, mən dedim, elçin, bu mənim üçün prinsipial məsələdir. Rasim Məmmədov mənim üçün prinsipial məsələdir. Bəzi sənətlər verdi mənə, özəl sənətlər. Dedi, bunu yalnız sənə verdi, yəni, sən bundan istifadə elə, çünki sən daha təsirlisən, sən hamıdan təsirlisən. Şərullah, Eynullah, bu şərin elçisi, bu şərinə qoymuşam bunun adını. Bu şərin Eynullası status paylaşır mənim haqqımda. Yekə-yekə, eşşək boyda, özü boyda statuslar paylaşır. 4 saatdan sonra 60 bəyənim, 30 bəyənim. Özünü də söylürlər, qoy da, güya ki, bir televiziya açıbsan, heç bilmirəm indi, neçə adam baxır, bir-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 
Məhəmməd Ağarla müsahibə götürdün, 2000 adam bax da ki. O vaxtı danışmadım, çünki gündəmə çıxartmaq istəmədim. Mübarizin bəhsinə, bu burdan durdu, getdi, Məhəmməd Ağarı tapdı. Məhəmməd Ağarı, mübarizlə münasibətləri gərgin olsa da, Məhəmməd Ağar bir Türkiyə əfsanəsi, la kişi. Məhəmməd Ağarla müsahibiyə, 2000 adam bax da ki, 2000 adam mübarizlə müsahibiyə, 600 min adam baxıb Xuralda. Sən müqayisəmiz bizim budur da.
Bizim səninlə müqayisəmiz budur. Və elçin dedi ki, sənədləri verdi. Mən də dedim, qardaş, mən hər şeyi verəcəm, xəbər verəcəm. Məndən başqa şey gözləməyin. Məndən çox yüksək gözləntim olmasın, dedim. Ay elçin, elçin çox yaxın adamdır mənə. Yəni, təsəvvür edin ki, elçinin telefonundan bu video gedibsə, indi gəlsin, biz maraqlanacaq, hara gedib, necə gedib, nə cür gedib. Kim götürüb, yanında kim olub, Eynullanın xəfiyyə orqanlarında işləyən dostlarım olub, yoxsa başqa kimlər olub, mən onu bilmirəm. Və elçin Sadıqov olduğu üçün mən danışmışam elə. Elçin Sadıqov, mən bəlkə də hər şeyi danışardım. Elçindir də, elçin mənim dostumdur, elçin mənim qardaşımdır. Elə bilirəm, 12 ildir mənim vəkilimdir. Ailəmi tanıyır, anamı tanıyır, evi tanıyır, qardaşlarımı, qardaşımı tanıyır, digər qardaşlarımı tanıyır. Və mən o açıqlamanın, o Rasim Məmmədov haqqında o yazını verdim. Və belə başladım. Dünən fərman verən, bugün can verir. Etiraf edeyim ki, elçinin xahişi olmasa çox daha sərt danışar. Mən ona çox sərtəm, amansızam. Azərbaycanın metallurgiya biznesini dağıdıb adam. Monopoliya qurub. Görürsünüz nə deyib Bəylər Əyyubovla Ramiz Mehdiyevə? Ki, hörmətli Bəylər Əyyubovun da adını çəkib. Mən də dünən onu həm burada, həm TV müsabatda danışdım. Yeri gəlmiş ki, elə bir Dilya Razmişliyini. Yəni, bir düşüncə üçün, düşünmək üçün bunu da dedim. Və mən adamı öldürəcəklər dedim. Və əziz tanışaçılar, Eynullah Fətullayevin bu hərəkəti adamın qəstinə durmaqdır. Rasim Məmmədov satır indi də. Daha güclüyə satır, daha pulluya satır. Çünki Eynullah vurulan adamın yanında olmuyor bak. Vuruldusa öldüm. Eynullah üçün sağ, diri və pullu adam lazım. Eynullah hər an satmağa hazır. Hər an satmağa hazırdır Eynullah. İndi Rasim Məmmədovu satma işinə girişib. O bilir ki, bu tip hərəkətlərinlə Rasim Məmmədova xeyir eləmir. Və elçindən sonra, təbii ki, danışdım və ona çox rica edirəm, diqqətlə qulaq asın, 11:30-cu dəqiqədən mən orada deyirəm ki, məndə çox ciddi sənətlər var, çox mötəbər sənətlər var, mən o sənətlərdəki faktları təqdim edəcəm, deyirəm. Baxın, həmin baba linkini attıq və onun səsini də indi verə bilərəm. Vaxtım getməmək üçün nə əhəmiyyət var? Orada var. Və əslində onun da başlığı necə idi? Rasim Məmmədov kimləri işarət edir? Rasim Məmmədov kimi işarə edir? 31 min adam da baxıb. Bizim videolara çox adamlar baxıb. Orada demişəm ki, önəmli və mötəbər sənətlər var. Və mən o sənətlərin hamısını məlumatı çatdıracam oğuduqca. Və salam, elçinlə bir çay içmişik, elçin gedib. Dünən canlı yayınların arasında mənə elçindən bir mesaj gəldi. Qardaş, məni biabır elədim. Eynən beləcə. Mən üzr istəyirəm, əziz tamaşaçılar. Elçindən də üzr istəyirəm. Yəni, belə şeylər heç mənlik deyil. Amma şərin Eynullası, rəzalətin Eynullası, alçaqlığın və şərəfsizliyin Eynullası budur işdə. Sən bunu təqdir edirsən, bu sənə cırmaq atır. Niyə bilirsiniz mi? Nökərdir, kölədir, özü deyil. Ona mesaj yazırlar ki, Əvəz Zeynallıya qap, Əvəz Zeynallıya hücum elə. O Əvəz Zeynallıya durub dururkən hücum elə. 2011-də də belə idi. Münasibətim olan, çox yaxşı münasibətlərim olan adamlar 2011-ci ildə Allah baxıram buradan söylürlər mən, oradan söylürlər. Nə olub sizə? Bax, bu rəzalətin və şərəfsizliyin daniskası da elədir. Eynullah da elədir. Şərin Eynullasıdır. Özü deyil. Ona görə buna deyiblər ki, bu tez durub, bu mənim səsimi əldə eləyib, tez ötürüb harasa, aaa deyiblər ki, Əvəz Zeynallıdan bizim xıncımız var, ver bunu. Bizim cəmiyyət də çox gözəl cəmiyyətdir. Çox sadə cəmiyyətdir. Çox möhtəşəm millətdir. Mən bayaqları canlı yayına çıxmamışdan əvvəl dedim ki, birdən özümü saxlaya bilmirəm, ağlayaram, biabır olaram. Bilirsiniz niyə?
Mən yüzlərlə və minlərlə insanın mənə olan etimadını gördüm. Mən sizin etimadınızı doğrultacağam, əziz tanışlar. Mən o etimadı doğrultacağam. Mən o etimadı doğrulduram. Ordular qədər güclü adamlarla savaşmışam. Bu millət həmişə qalib gəlir. Mən bu millətin balasıyam. Və götürdüm elçinə bir cavab yazdım. Çox dəsəbləşdim, çox dəsəbləşdim. Və dedim, qardaş, nə olub a kişi? Nə məsələdir? Mən dedim, bunu müdafiə eləməliydim. Baxın, o səs yazısını bir də qoyun, bir də qoyun. Ağlı olan adam bir də qoyar, bir də qoyar, baxar. Və dedim, əgər xoşlarına gəlmirsə, gəl, qaytarım, iadə eləyim, çıx ki. Mən gərək biləydim ki, bu ölkədə şərin heynullası var. Deyəkdim ki, elçin, zəhmət olmasın, gəl, sənətlərini götür ki. İadə et demişəm. Bax, götürürlər, iadə edim. Nəyi iadə edim? Qoca-qoca adamlar bunun tələsinə düşüblər. Eylül oradan düzüb qoşub 20.000 manat mı, dollar mı, yoxsa manat mı? 20.000 manat alıb əvəz Zeynallı. Və 20.000 manat almışamsa mən onu niyə vururam, bədbəxt oluna niyə deyirəm, dünən fərman verəm, bugün can verir. Və mən niyə səs yazısında deyirəm, qardaş, mən sizi müdafiə eləndə öyləm, mən bu adamı müdafiə eləyəndə öyləm. Mənim ən yaxşı şeyim, bunun müdafiəm odur ki, bu adamı ölməyə qoymayaq, əziz tamşaqlar. İndə deyirəm, Rasim Məmmədov çox ciddi şeylər danışır. Və Rasim Məmmədov el adamların adını çəkib ki, Eynurlar Rasim Məmmədovun qələmini qırıb, onu öldürəcəklər. Bu adam onun qələmini qırıb. Bu adam kimə nə eləmədi? Rafail Allah verdiyi evdən müsahibə aldı. Rafail Allah verdiyi evdən milyonlarla pul aldı. Rafail Allah verdiyi sərhət məntəqələrindən bu qaçırtmadım. Rafail Allah verdiyi bunun qəzetinə verdiyi Ərəstun müəllim deyəsən zəng eləyir, yəqin canlı yayına qoşulmaq istəyir. Bəyənin, paylaşın, əziz tamaşaçılar. Çox maraqlı söhbətimiz var. Ərəstun bəy. Bəli, salam Əvəz bəy. Canlı yayın üçün mü zəng eləyibsiniz? Əlbəttə. Buyurun, buyurun. Bildim ki, sizə çıxışınız olacaq. Bilmirəm, izlədinizsə, izləyicilər də salamlayıram. Mən qısa bir post paylaşmışam. Elə mən onunla başlamışam. Canlı yayını onunla başladım. Təşəkkür edin. Mən onu görməmişəm. Üzrlü sayın. Mən onu görməmişəm. Əvəz bəy, bu məlum məsələdir ki, orada bir 20-30 saniyəli kontekstdən çıxarılmış bir şeydir, onu nə şəkildə təqdim edirlər. Amma mən şəxsən Eynullah Fətullayevə təşəkkür edirəm. O postda dediyim kimi, mənim üçün ən pis ehtimallarım özün doğrusu. Siz indicə, bax, çıxışınızda bir dəqiqə əvvəl dediniz ki, Rasim Məmmədovun siyasında, sənətlərində kimlərin adı olurdu? Məndə var o sənətlər. Mənim ona şübhəm yoxdur. Məndə sənəd yoxdur, amma məlumat var. Bəli. Bu məlumat Elçin bəydən sızmayıbdır. Bu məlumat kiber cinayətkarlıq yolunla götürülübdür. Elçinin telefonundan. Ola bilər, bəli. Bəli. Azərbaycanın internet məkanına, Azərbaycan hakimiyyətində siyasi post tutmayan, amma çox qüdrətli bir dəstə nəzarət edilir. Nexol şirkəti, yəqin eşitmişsiniz. Eşitmişəm. Bu şirkətlə bağlı bu günlərdə mənə bir fransız jurnalisti müraciət eləmişdi və onun məqaləsi də var məndə. O, kəşfiyyat məsələləri üzrə təhqiqat aparan jurnalisti. Bizim o barədə söhbətimiz olub, sonra məqaləsini də mənə göndərib. O sənədlərdə adı keçən adamlardan biri çox ciddi narahatdır. Və bu səbəbdən də, və təbii ki, başqa bir səbəbdən də sizi hədəf alıblar. Mən özümdə də bir peşmançılıq hiss elədim ki, son iki verilişdə sizin
efirdə mən çox kəskin çıxış elədim. Yox, Əlifnan, nə deməliyəm, ki? Başqa yolumuz yox. Yox, əşi, burada nə var ki? Biz bu tərtər hadisələr bu millətin vicdanının hadisələridir. Əgər bu kimsə... Bəli, bu kiminsə vicdanı yoxdursa özü bilər. Biz nə eləmişik? Biz oturub analiz eləmişik. Biz bu ölkəyə, əksinə sizin çox dəyərli analizləriniz var. Və siz də dəfələrlə dönən də dediniz ki, ölkənin rəhbərliyi bu məsələdə siyasi iradənin yanında olacaq Azərbaycan xalqı. Kimdir bu siyasi iradənin yanında olmayan? Bax, bu kimin nökəridir, kimin qurudur, mən onu anlamıram. Anlayıram, əslində bilirəm, isimlərinə qədər bilirəm. Vəssalam da, biz bilirik söhbət kimlərdən gedir, nələrdən gedir, kimlərin bu məlumatı əldə etmək imkanı var. Eyb yoxdur, əldə eləsinlər, dinləsinlər, nə istəyirlər, götürsünlər. Biz onsuz da bilirik ki, bizim, sizin, böyük media dəstəyinlə, çox böyük dəstəyinlə, mən indi baxdım sizə 4000-ə yaxın insan baxır hal-hazırda. Dünən bizim müsahibəmizə canlı yayımda stabil olaraq 3500-4700 arası insan baxırdı. Təbii ki, bu ölkədə çox sayılı silsilə cinayətlər törətmiş cinayətkar dəstəni narahat edir. Ona görə sizin hədəfə alınmanız tamamilə təbiidir. Amma dediyim kimi, adam kimi kompromatdan da istifadə edə bilmirlər. O kompromat dırnaq arasında. Mən bunu təsadüfən yazmamışam. Çünki o kompromat deyil. O 20 min rəqəmi hardan çıxdı? Hardan çıxardı? Bir də danışacaq onunla. Hardan çıxıb 20 min? Yəni onun bir sübutu varsa, bunu niyə yaymırsan? Ardınca Elçin Sadıqovu təhdid edir. Sənin də səs yazın var məndə. Görün, hara gedir, söhbət çıxır. Şantajı əslində o eləyir. Görünür ki, yazıları ona veriblər, nəsə, hansısa, nəsə, nə isə. Bilirsiniz, üzr istəyirəm, mən kompromatla işləmiş adamam. Amma kompromat qədər iyrəndiyim bir şey yoxdur. Bilmirəm, bir dəfə rast gəlmişsiniz ki, mən kiminsə haqqında kompromat yayım. Halbuki, ən qədər imkanlarım var. Buna heç kimin şübhəsi olmasın. Və mən dediyim hər bir sözün də arxasında, o efirdən dediyim, yazdığım sözün hər birinin arxasında sübutlar dayanır. Sadəcə olaraq o sübutların indi ortaya atılması, bu artıq kompromat müharibəsi olur. Və indi bizi müharibəyə çəkdilər. Bizi ona görə deyirəm ki, mən bu müharibədə sizlənəm. Sağ olun, eləsin. Qoy bunu izləyicilər deyilsin. Bugün bizim ölkənin sözün həqiqi mənasında müqəddəratı həll olunur. Artıq hər şey aydınlaşdı. Artıq hər şey yerinə oturdu. Və dünən sizin barənizdə, Elçin Sadıqovun barəsində yayılan bu dezinformasiyalar, bu məqsədli qara yaxmalar hər şeyə aydınlıq gətirdi. İnşallah, çox vaxtınızı almaq istəmirəm. Mən zəng elədim, sizə dəstəyimi ifadə edeyim. Çox sağ olun, əlaqəsində. Zəng elədim, borcumdur. Zəng elədim, deyim ki, möhkəm durmalıyıq. Biz müharibə vəziyyətindəyik. Müharibədə geri çəkilmək olmur. Mənim qızıl prinsipim var. Döyüşçü nə meydandan qaçmır, nə də əsir düşmür. Döyüşçü ya şəhid olur, ya qalib gəlir. Qalib gələcək. Mən də əminəm ki, qalib gələcək. Mən sizə uğurlar arzulayıram. Sağ olun. Çox sağ olun. Müdaxilə elədiyim üçün üzr istəyirəm, amma özümə borç bildim ki, hamının qarşısında sizə bu dəstəyimi ifadə edeyim. Çox sağ olun, nəvəsli mənim. Çox şeyləri açdı. Bu hadisə çox şeyləri açdı. Onsuz da bilirdik bunu. Sadəcə ehtimal eləyirdik. İndi bu ehtimal farklı təsdiqləndi. Təşəkkür edirəm. Mən sağ uğurlar arzulayıram. Sağ olun. Və hər zamanda bu mübarizədə sizlə. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Mərd adamlar belə olur. Mərdliyi və kişiliyi öyrənsin bəzi adamlar. Və burada biri yazır. Deyir ki, qaqaş, kanalı bəyənin, hamı görsün, ləkə yaxmasınlar kişiyə. Hay Allah, necə səmimi, necə təzə girib, təzə baxıb, deyir, qaqaş, kişiyə şər atmasınlar, ləkə yaxmasınlar. Bir başqası deyir, Ağadadaş Qurbanov yazır ki,
sənət demək lazım idi. Bəlkə uyğun ifadə eləməmişəm. Çox özür istəyirəm, əziz tamaşaçılar. Gərək sənət deyəydim. Deyəydim, Elçin, gəl bu zil-zibil sənətlərini götür, apar. Elçini də qorumaq lazımdır. Elçin Azərbaycanın ən yaxşı vəkillərindən biridir və qoruyacaq. Qoruyacaq. Və Rəsul müəllim də dedi. Niyə 20 min? İnflyasiya mı baş verib? Ramiz Mehdiyev o vaxtı məni 10 min iddia vermişdi. Ramiz Mehdiyev bütün adamları 10 min iddia vermişdi. O kablokunun takıltısının takıltısıyla, kablokunun dabanıyla məni tutturan qadın da 10 min manat demişdi. Əcəba tas qalxıb mı? Xəbərimiz yoxdur. 10 ildən sonra 10 min qalxdı mı? Niyə 20 min? Mən Rasim Məmmədov, tanımıram. Görməmişəm. Yoldaşını tanımıram. Mən heç bir zaman ünsiyyətdə olmamışam. Deməli, burada çatda, əziz tamaşaçılar, çatda deyilənlər həqiqətdir. Mənim indi dediyim deyil, mənim indi dediklərim həqiqətdir. Biz deməli, artıq 1102 adam səs vermədə iştirak edib. Təşəkkür edirəm. Əvvəl Zeynalıya qarşı kampaniyanın sifarişi haradan qaynaqlanır? 3 seçənəyimiz var. Hökumətin media kuratorlarıdır bunu eləyən. 5-ci kolon və Rusiya çətəsidir bunu eləyən. Bir də deyilənlər həqiqət, bilirsiniz nə? Yəni, əvvəl Zeynalı pul alıb, şantaj eləyib deyilənə inanırsınızmı? İnanırsınızsa, bura yazın ki, həqiqətdir. Yəni, mənim haqqımda deyilənlər həqiqətdirsə, mən çox üzr istəyirəm, 11% həqiqətdir, fəlakətdir. Mən Azərbaycan xalqının, bizim tamaşaçılarımızın 11%-nin etimadını qazanmamışamsa, bu mənə böyük küsurdur. Və mən onu sona qədər izləyək. Mən onu öz əlimdə əsas bayraqlardan biri tutacam. Və burada adam deyir ki, gərək sənət deyəkdir. Mən sizə dedim, axı, Elçin mənim ailə adamım, Elçin mənim dostumdur, Elçin mənim qardaşımdır. Və bu canlı yayınların arasında o qədər əsəbləşdim ki, çıxdım, dedim, qardaş, sən hələ mənə xaiş edirsən, mən hələ adamı, indi ki, adam mənim neytral vurmağım da belədir, da Allah kəssin, da. Mənim neytral vurmağım da belədir. Ki, adama mən İndi Elçinin xətrinə adama da biraz piyar eləyirəm ki, budur da Rasim Məmmədovdur, uşağı, yoldaşı. Onu deyirəm, tanımıram mən Rasim Məmmədovun ailəsini. Həyat yoldaşını tanımıram. Bugün 10-15 adam gətirsinlər, bilmirəm, görməmişəm. Mən tanımadığım, görmədiyim, bilmədiyim, həmişə tənqid elədiyim adamı mən necə şantaj eləyə bilərim? Şantaj bilirsiniz nədir? Şantaj, Şəri Meynullasının şantajı. Gecə Elçinə yazır ki, özünə məllə par, sənin də səs yazılarını yayaraq. Azərbaycanın ən güclü vəkilinə deyir. Və bu şərəfsizin gözü cıbbıldayanda bunun adına verilən onlarla evləri sənətləşdirən adama deyir bu. Şantajı kim eləyir, əziz tamaşaçılar? Kim şantaj eləyir? Şantajı kim eləyir? Görməmişəm, bilməmişəm, tanımıram. Rasim Məmmədov həmişə tənqid edəcəm. Amma ölməsin. Amma ölməsin, çünki danışdığı çox şeylər var. Hətta mən diqqətlə qulaq asın orada. Demişəm ki, bu gələn dəfə danışacaqmı? Və mən dünən TV müsabatda dedim, haradansa səs gəlir, indirin səsi. Və mən haradasa yeni müsabatda dünən dedim ki, bu adam öldürəcəklər. Bu adamın ölüm işində bu adam Eynullah Başbuğdan. Rafayr Allahverdiyevlə bu adam müsahibə götürdü, Rafayr Allahverdiyev öldü, ölüsü gəldi. Anar Məmmətanlını bu adam təbliğ edirdi, Anar Məmmətanlının taliyi burada məlum. Bu adam türmədə masallı mamidin qorxusundan, qapının ağzından keçə bilmirdi, saçları töküldü qorxusundan. Bu adam masallı mamidin ölümü bunun qanına girdi. Biləsiniz, mənim gündəliklərimdə çox şey var, 5-ci cildə çapdadır. Gecdir artıq. Eynullah haqqında bir çox şeyləri redaktələndirmək üzücə gəlliyi ayıbdır. Nə isə dedi bu, mən bu, sən bu da o, daha heç nə demirəm, nöqtə, nöqtə və nöqtə. Biz hərəmiz öz taleyimizi yaşayırıq. Biz xeyrin yanındayıq. Elə hesab edirik. 11% deyir ki, əvvəl Zeynal haqqında deyilənlər həqiqət. Onlara da hörmət və ehtiramımı bildirirəm. Baxın, dünən məni müdafiə edən adamların bəziləri baxıram da.
İndi orada hamı da niyə? Nədənsə hamı gəl apar, qaytarım, iadə eləyimi pul kimi anlayıb. Burada da yazırlar ki, məsələdə gərək o söz işlədəydim. Valla elçindir qardaş. Mən öz qardaşıma Raufla ilə bir danışıram. Mən nətəri? Mən öz evimə, mən qızıma mesaj yazıram. O dərəcədə əziz insandır Elçin Sadıxov mənim üçün. Və baxıram, bəziləri çox hörmətli Qurban bəyə buradan salamlarımı, təşəkkürlərimi göndərirəm. Mənə də göndərdilər o videonu. Qurban bəy orada izah eləmək istəyir ki, jurnalist pul alıb səcəb eləyir. Vallahi alsam əcəb eləyirəm. Və mən Rasim Məmmədov 20.000 manat niyə alıram? Eynullah Fətullayev mənim iştirakımla, mənim bildiyim bir jurnalistə Rasim Məmmədovdan yazmayın deyə 100.000 manat təklif edir. Və Eynullah Fətullayev deyib ki, Əvəz Zeynalını razı salsan, ona da 100.000 manat verirəm. İstəyərlərsə açıqlayam. Gərəkərsə mən açıqlayam. Sən bu adamsan da, qardaş. Sənin 100.000 manatını mən ərimin tərsinlə rədd eləmişim. Və belə, rədd eləmişim. Çünki sən Loğman Zülfüqarlı qardaşlarını satmağımızı istəyibsən bizdən. Mən demişəm, mən dostu satmaram. Sən Loğman Zülfüqarını Rasim Məmmədovun puluna satıbsan və səni Loğman Zülfüqarlılar tərəfindən, Zülfüqarlı qardaşları tərəfindən, Loğman müəllim tərəfindən necə qarşılandığını, Türkiyədə necə qarşılandığını, sənə nələr olunduğunu bilirəm. Gərəkərsə, bilirəm mən sənə nələr eləyib adamlar. Adamlar sənə elə şey eləyiblər ki, onu tanrı da bəzən eləmir. Sən onları Rasim Məmmədovun puluna satıbsan. Açıq satıbsan. Sən Mübariz Mənsumovdan müsahibə götürdüyümə görə cəsarət edib mənim üstümə gəlməyibsən. Çünki onda sənin ipini çəkməmişdi əlində olanlar. Sən ondan ötürüb durub, özünü öldürüb, başını divarlara vurubsan, sən Mübariz Mənsumovdan nələr istədiyini mən bilirəm. Sən gelibsən Məhməd Ağarla ağzına gözünə bulaşırsan. Mən Məhməd Ağarla müsahibə götürsəm, 300.000 garantiya verirəm. 300.000 adam baxar. Məhməd Ağar Surluq qəzasının əsas adamlarından biridir. Daxil İşlər Naziri olub. Türkiyənin dərin adamlarından biridir. Sədat Pekər ondan hücum elədiyinə görə ona dayaz adam filan deyir, lağ edir. Amma Məhməd Ağar da Məhməd Ağardır. Sən Türkiyənin gerçəkləri haqqında bir cümlə bilmirsən. Niyə özünü gelib biabır edirsən? O 2500 nəfər baxan videonu da sildirlər əziz tamaşaçılar. Nəyisə oradan çıxartdılar. Sən Əfqan muxtarlığı ilə əslində bizim məsələmiz Əfqan muxtarının üstündə olub. Lap Eynullahın mən sizə anatomiyasını deyim. Bizim ilk dəfə qarşı-qarşıya gəlməyimiz Eynullahın Qarabağa səfəri olub. Arkadi Kukasyanın əlini sıxıb cənab prezident deyəndə mən Xural qəzətində başına od olub yağmışam. Məlum, sən kimə cənab prezident deyirsən? Sən Kukasyana cənab prezident deyən adamsan. Sən Dağlıq Qarabağda azərbaycanlılar yaşayır deyən adamsan. Sən onu sübut eləmək istəyən adamsan Azərbaycana. Məlum, sən Qarabağ gündəlikləri yazan və Qarabağ faciəsinin səbəbkarını Azərbaycan xalqının üzərinə qoyan alçaqsın. Biz səni şahvələrə görə müdafiə edək. Sonra İlham Əliyevə yaparteyib yazan adamsın. İlham Əliyevi məsxəriyə qoyan adamsın. O yazıların hamısını Xuralda dərc eləmişəm. Və sən İlham Əliyevin qarşısında dizin-dizin sürünübsən. Onun dəmir yumruğunu yeyib, indi də xainsən sən. İçin odur, için ermənidir sənin. Sənin için ermənidir. Mən gördüm, mən dinç yanaşı yaşamaq üçün Azərbaycan xalqı, əziz millətim. Mən dinç yanaşı yaşamaq üçün əlat. Hamı edir. Hətta edim əşində olub, bu da belə düşünür. Yayına çağırdım, yenə fikirləşdim, yenə təcrübəli jurnalist hesab edirəm. Sən Ukraynaya niyə getmirsən? Sən Misir Qasımını niyə müdafiə edirsən? Tupoy! Heç olmasa bax da xurala. Dünən kəramət böyükçül haqqında böyük kəramət böyükçül. Dünən Kəramət Böyükçöl haqqında verdiyim o reportajın linkini atın rejissora, onu da yayın. Orada mən Musa Qasımlıdan danışmışam, Misir.
Əvvəl mi siz Qasımdan danışmışam? Ukrayna hökumətinə münasibətimi bildirmişəm. Ukrayna toplu halda bizim üçün Misir, Qasımlı Ukraynadan əfsəldir demişəm. Azərbaycanın milli maraqlarıdır demişəm. İlham Əliyevə müraciət eləmişəm. Mehriban xanıma müraciət eləmişəm. Onu oradan alın demişəm. Qarabağ Azərbaycandır, İravan Azərbaycandır deyən oğlandır demişəm. 44 günlük müharibədə iştirak edən adamdır Misir Qasımlı. Erməni toruna düşüb. Ermənilər tutub. Üzünə ermənilər qoyulub deyən adam. Tup oy, sən niyə qulaq asmayırsan? Sən əvvəl Zeynalın haqqında söz deyirsən, ay kişi. Sən niyə mənim dediklərimə qulaq asmayırsan? Elə dünən həmin verilişi kəramətlə, hətta kəramətlə verilişi Rasim Məmmədovdan sonra vermişəm. Orada da Misir Qasımdan danışmışam ki, kəramət burada böyük iş görür. Anlamlı bir aksiya eləyir. Ukraynaya dəstək verilir. Amma, əziz tamaşaçılar, orada bir Misir Qasımlı var. Və Azərbaycan hökuməti o Misiri azad eləməli. Sən, mən demişəm, Eynullah nə yaxşı gedib, keçə qismət ola bir də, biz də gedəkdir. Çünki sənin reklam büdcən 1 milyon manatdır. Sən reklam almırsan, bu ölkədə reklam yoxdur. Sən rüşvət alırsan. Rüşvət alırsan sən. Mənə desin Azərbaycan xalqı, 5 min adam var canlı yayında. Xahiş edirəm. Bugün 1 milyon manat büdcəsi olan sayt nə deməkdir? Kimdən alırsan sən o reklamları? Bir dənə nazirliyin bir dənə şöbəsi mənə zəng elədi, reklam vermək istədiklərini dedi. 3 ay danışıq apardıq. 3 ayın sonunda mənə zəng gələr Kəvəz müəllim. Sizə olmaz. Çünki Ələsənovun qara siyasi hələ işləyir. Dədəsinin arasının layiq olduğu siyahı. Allah Əflatun Amaşovla Mətbuat Şurasına lənət eləsin. Şərəfsizlər. Öz əbəşdadlarının adlarını qoyduqları siyahıya adınızı saldılar. İndi də çamur atizi qalsın. Ağzına zoru çatan da deyir, çatmayan da deyir. Məni Azərbaycan bilir. Şərəfsizlər. Nadanlar. Əli Həsənovun bir gecədə əvvəl Zeynallı qara siyahıya salın əmrini yerinə yetirən hər biriniz alçaqsınız. Əcdadlarınızın adı layiqdir o siyahıya. Və məndən üzr istəməyənə qədər, publik üzr istəməyənə qədər, qiyamətə qədər əlim yaxanızdadır. Qiyamətdə də siz rahat buraxmayacaq. Siz belə alçaqlara, belə şərəfsizlərə dəstəviz olubsunuz ona görə. Mənim babam 2-ci dünya müharibəsinin qəhrəmanıdır. Mənim Adil babam, Adil Zeynalov, 1944-cü ildə Xarkov vilayətinin Zimiyevka rayonunun Dudovka kəndinin uğrunda qəhrəmancasına şəhid olub. Qərbi Azərbaycanda, Sovet Azərbaycanında 3 insan Qırmızı Bayraq Ordeni ilə təltif olunub. Onun biri mənim babamdır, Zeynalov Adil. Mən o kişinin nəvəsi. Cəsur. Aclıqdan qutardı və qayaları dırmaşaraq son anda ərzaq getirdi və almanlar vurdular. Mən Ukraynada 1968-ci ildə atamın getdiyi yerə gedə bilmirəm. Niyə bilirsiniz? Çünki mən gedə bilmirəm. Mənim o imkanlarım yoxdur. Pənah Hüseyin Görək canlı yayınla zəng eləyir. Pənah bəy, canlı yayın üçün mü zəng eləyibsiniz? Salam Əvəz bəy, indi elə qoşuldum. Mən yeni müsahibəni canlı efirə gedirdim. Özümə demək borc bildim ki, sizə etimadımızı və dəstəyimizi ifadə edeyim. Nə olur olsun, bu məsələdən də inşallah haqq ədalətlə qalib çıxacaqsınız. Və yeri gəlmişdən ciddi narahatlığımı ifadə edeyim ki, son dövrdə anonsu verilən media, müstəqil tənqidi media qarşı hücumun olmasın, bu elə Eynullahın işəri olsun. Çox sağ olun, Pənah bəy. Minnətdaram mövqeyinizə görə. Sağ olun. Sağ olun. Təşəkkür edirəm. Təşəkkür edirəm. Digər həmkarlarıma təşəkkür edirəm. Sonda o haqda danışacağım. Millətimə təşəkkür edirəm. Siyasi partiyalara təşəkkür edirəm. Bizi müdafiə edənlərə təşəkkür edirəm. Və Ağadadaş Qurbanova təşəkkür edirəm. Bayaq yazmış ki, gərək o söz işlədəydiniz. İndi yazır ki, halal olsun sizə. İkna eləyə bildim mi? Gərək işlədəydim. İndən sonra zaten mən çox ehtiyatda tamam. Kimə etibar eləyəsən, kimə bel bağlayasan, əziz tamaşaçılar? Kimə bel bağlayasan? Və bu Fikrət Cəfərli zəng eləyir, hər halda canlı yayına zəng eləyir Fikrətdə. Salam əleykum.
Şirət bəy. Salam əleyküm Əbəz bəy. Canlı yayına zəng eləyibsiz? Bəli, bəli. Buyurun Fikrət bəy, buyurun. Demək ki, Əbəz bəy, mən dünən axşam bu məlumatları oxudum. Mən bununla bağlı qısa fikrimi demişəm. Yəqin ki, geniş bununla bağlı öz fikrimi bildirəcəm. Bu Əbəz Zeynallıya qarşı mən bunu belə qiymətləndirmişəm ki, Əbəz Zeynallıya mən Əbəz Zeynallının şəxsinə qarşı atılmış bir iftira deyil bu. Bu Mülistan müstəqil peşə, yəni müstəqil jurnalist fəaliyyətinə atılan bir mən iftira sayıram bunu. Və inanıram ki, siz belə iftiralardan çox görmüşsünüz. Siz böyük nəhəng korrupsiya, rüşvətin təpəsində dayanan Ramiz Mehdiyevlə döyüşüb uzaqmış, çıxmış Əbəz Zeynallısınız. Və sizə belə xırda, cılız şeylərlə sizi yolunuzdan dayandırmaq, azad, müstəqil, ideyazı, məhdudiyyəti almaq mümkün deyil belə şərcəmədələrlə. Və mən zəng eləyib sizə öz dəstəyimi ifadə edirəm və sizin yanınızda olduğunuzu bildirirəm. İstənilən vaxtda bu şərə qarşı sizinlə bir şey bazı aparmağa hazıram. Çox sağ olun, çox sağ olun, çox sağ olun, çox sağ olun. Və çox zəng eləyirlər, mən bilmirəm, canlı yayınları qəbul eləyəkmi? Yəni, aha, deməli, əziz tamaşaçılar, Dilgürşə xanım zəng eləyirdi, Adboy getdi, Rəşad Əkbəroğlu zəng eləyir, Başqa xanım Abbasova zəng eləyir, telefonlar susmur, amma tamaşaçılarımıza bir maraqlı şey dedim. Deməli, onu deyirəm axı, o qədər təmiz, o qədər gözəl bir xalqıq ki, yəni insanlar onu qəbul ediblə, bəziləri oradan gəlirdim axı, Qurban Məmmədovdan, onu izah eləyir ki, jurnalist bunu alıb, bunu mən Ukraynada qalmışam, yadımdan çıxmayıb. Hə. Və məni müdafiə edirlər, elə bilirlər ki, mən almışam. Bəzən də, məsələn, Arifə Əliyeva kimi, təşəkkür edirəm, yazır ki, bilirsiniz, Əbəz Zeynallı zor eləyib, düz eləyib. Yəni, adamlar baxıram ki, adamlar nə eləsin? Eynulla düzüb qoşulub, şərin Eynullası. Haradan çıxardımsan o 20 min? Adamı tanımıram, adamın ailəsini tanımıram, görməmişəm, görməyəcəm indən sonra da. Məhkəmə işini işıqlandıracam, sən məni şantaj eləyə bilməzsən. Sən o adamın ölümündə maraqlısan, mən artıq bunu bilirəm. Və məndə çox ciddi ehtimallar var ki, Bəylər Əyubovun adını ona sən dedirdibsən. Çünki İlham Əliyevi də sən dedirtmişdin, söydürmüşdün Rafael Allahverdiyevə. Cəzası nəşinin İsveçlədən bura gəlməsi oldu. Sən deyibsən, sən dedirdibsən. Araşdıracaqlar, görəcəklər, o ailə də bilir. O ailə artıq bilir ki, sən torba tikirsən Rasimə. Sən Rasimdən daha pullu birisini tapıbsan və sən Rasimi artıq satışa çağırdıbsan belə. Mən Ukraynaya o babamın məzarını ziyarətə gedə bilmirəm, əziz tamaşaçılar. Mən bircə indi İstanbula gedirəm. O da hamı dilinə dolaşdır. Əvvəl Zeynallı, nə yaxşı İstanbula gedir. Niyə İstanbula gedir? Çünki mən burada iki fidanım oxuyur. İki əskərim oxuyur, iki gəncim oxuyur, Azərbaycanın gələcəyi üçün oxuyur və mən onları arada ziyarət edirəm. Anlata bildim mi? Mənim büdcəm, bayaq dedim bir komitə haqqında, mənə dedi ki, əsla sizə olmaz. Sən 1 milyon dövriyyəsi olan bir saytın sahibisən, getməlisən, gedəcəksən. Sənin Ukraynada müxbir postların işləməlisən, əslində o pulu tıxınlaşdırıb yeyirsən. Sən aldığın reklamları sən o sayta xərcləmirsən. Mənə ayda 1 milyon pul gəlsə, mən ən azı 10 dənə ölkədə, ən azı 10 ölkədə Xural TV-nin ofisini açaram, bürosunu açaram. Və mən İstanbulda o büronu açacam. Türkiyənin İstanbul bürosunu açacam. İndi bir səsi götür. Və mən dedim sizə, əziz tamaşaçılar, baxdınız mı? İndi baxdınız mı? Həmin o Rasim Məmmədov haqqında 11:30-cu dəqiqədə gördünüz mü? Mən deyirəm ki, məndə çox önəmli sənədlər var. Bu haqda danışacağam. Və salam. Özünü yormağa ehtiyac yoxdur. İnsanlar, əziz tamaşaçılar, mən bilirsiniz nəyə gözlədim? Dedim bir çox onlarla adam çıxdı ki, burada nə var ki bu videoda? Nəyi deyir iadə eləyim? Nəyi qaytarım? Nəyi qaytarım? Adamlar, puldan söhbət gedir, pul var,
20 min var. Hardan çıxdı 20 min? Harasından çıxartdı bu 20 mini? Sən 100 min təklif edibsən, mən sənin 100 minini rədd eləmişəm. Sən necə 20 mindən danı? Mən səni qəbul eləməmişəm. Sənin riskin olmayıb əvvəl Zeynalı ilə görüşəsən. Sən xahiş edibsən ki, əvvəl Zeynalı ilə danışın. Razılıq verirsə, mən də demişəm, o itlə olmaz. Çünki mən dostlarımı satmaram. Loğman müəllim, Loğman Zülfüqarlı mənim dostum. Quska, Hüseyin Abdullayev mənim dostum. Eldar Həsənov da özümə dost hesab edir. Yekə adamlar da olar. Yəni, bağışlasınlar. Və mən, Mübariz də mənim dostum. Amma o 5000 tamaşaçı var. Öz əllərini qoysunlar vicdanların üstünə ki, əvvəl Zeynalı onlardan bircə manat istəyib. Və mən fərqli talihli adamım. Mən heç bir zaman hakimiyyətdə olan adamlarla dostluq qura bilmədim. Çünki mən sərtəm. Mən sorğulayıcıyam, mən amansızam. Mən bu millətin inkişaf eləməsini istəyirəm. Sən hər zaman at belində olanların, hər zaman at belində demək də müsbət dəsildə. Sən hər zaman yalakaların yalakası oldun. Sən hər zaman qab dibi yaladın. Eynullah, şərin eynullahsın. Mən əvəz Zeynalı. Yıxılanın yanında oldum. Yenə yıxılanın yanındayım. Eldar Həsənovun yanında olmağım narahat edir səni. Hansı məmur idi? Sənin nökər olduğun idi. Eləmi deyirdi ki, mən səni buradan sənə meydin çıxacaq. Yanındayım, bəli. Quskanın sən başına nə oyunlar açıbsan? Mən yanındayım. Yanındayım Quskan. Azadlığa çıxacaq inşallah. Mən Mübariz Mənsimovun yanına getdim. Silivri cəza çəkmə müəssisəsinə getdim. Başqa baxmayaraq ki, bizim münasibətlərimiz çox gərgin idi o zaman, bilən bilir. Başqanım Abbasova, bizim şəhid Teymur Abbasovun anası. Başqanım müəllimə, canlı yayına zəng edibsiniz. Çox xahiş edirəm, əvəz müəllim, mənim səsimi yaz. Mən canlı yayıma qoşula bilmədim. Canlı yayındasınız, canlı yayındasınız. Buyurun, başqanım müəllimə. Sizin, deməli, partiyalar haqqında qanunu oxudum. Ondan sonra da sizin bu eynolarını siz atdığı o böhtana görə çox təəssüf hissi keçirəm. Eynullah yadından çıxartmasın ki, Eynullah İlqar Qasımovun pulundan onun hesabına reklam olundu. İlqar Qasımovun, o yaxşı bilir İlqar Qasımov kimdir. Cəmi 2-3 dənə internet TV qalıb xalqın əlində, onu da məhv eləmək istəyirlər. Bu hakimiyyət xalqdan nə istəyir? Nə istəyir bu hakimiyyət? Mən sizin arxanızdayım, sizin da hara çəksələr, hara geçsələr mən sizin yanınızdayım. Allah sizə can sağlığı versin, Allah sizə bu işdə müvəffəqiyyətlər versin. Kim xalqını sevirsə, kim xalqını sevirsə, Allah onları qorusun. Allah xalqını sevənləri qorusun, xalqına düşmən olanları yox. Çox sağ olun, çox sağ olun, başqanım mən. Mən sizinləyəm, sizinlə bir yerdəyəm. Sağ olun, sağ olun. Sağ olun. Trollar gəlibmiş, trolları öldürün. Deməli, və maraqlı məqam nədir? Deyəsən, Elçin Sadıxov da zəng eləyir. Biz Elçinlə mən canlı yayın planlaşdırıram, amma indi Elçin zəng eləsə bağlanıram ki, hal-hazırda şantaj hədəfi Elçin. Yaxşı, nəyə iddia eləyir adam? Əvvəl Zeynalı 20 min manat alıb. Və öhdəliyini yerinə yetirir. 20 min manat alıb, mən nə öhdəlik qəbul edirəm ki? Mən öhdəlik qəbul edəmişəmsə, Azərbaycanda bilən bilir, mən öhdəliyimə hər zaman sadiq adamam. Sözümə də sadiq adamam. Söz var kəsər savaşı, söz var kəsirər başı. Düsturuna da sadiq adamam. Mən niyə? Kiməsə söz vermişəm, niyəsə onu eləyim. Mən hətta səstə də, Elçinə göndərdim səstə demiş, amma ki, mən müdafiə eləndə öyrəməyib. Yəni, Rasim Məmmədov, mən müdafiə edə bilmərəm. Və əziz tamaşaçılar, ortada kim var? Ortada iki adam var. Biri iddia olunan, biri Elçin Sadıxovdur. Mən tamaşaçılarımıza və siyasətçilərimizə xahiş edirəm. Aramsız zəng edirlər. Dilgöşə xanım da zəng edir Vətəndaş və İnkişaf Partiyasından. Fikrim bölünür. Onların hamısının kimin nə sözü var, zəng eləsin, hamısını efirə verəcəm. Hamısını ayrı-ayrı çəkib
Eynullah Fethullahiyev haqqında kimlər nə danışır, bu hadisə haqqında danışır. Hamısının bəyanatlarını oxuyacam, hamının da səsini efirə ayrı-ayrı xəbər şəklində verəcəm. Ortada iki məqam var. İki insandan söhbət gedir. Eynullah iddia edir ki, elçin gəlib mənlə danışıb və mən onun həyat yoldaşından 20 min manat almışam və salam. Mən də orada diqqət edin 11.30-a. Onu məxsusən deyirəm verilişdə. Demişəm ki, mötəbər sənətlər var. Mən elçinə bunu deyəndən sonra bunu düzür qoşur, 20 min informasiyasını hardan alır, ona kim deyir, 20 min olub mu, olmayıb mu, nə məsələdir bu məsələ, anlatabildim mi? İddianı irəli sürəndən bir saat sonra Elçin Sadıxov açıqlama verdi. Yalandı. Əvvəl Zeynallıya qarşı bu iddia yalandı. Və Elçin Sadıxov Rasim Məmmədovun həyat yoldaşından əlaqə saxlayıb, o da yalanlayıb. Bir iddia var ortada. Bütün şəhərin mediası, təəssüf eləyirəm, içində bəzilərini hörmət eləmişəm, çox təəssüf eləyirəm. Şəhərin mediası gecə səhərə qədər bunu verdi. İçəridə adı çəkilən iki insan bəyanat verdi. Yoxuq dedi biz, belə bir şey olmuyor. Nə olur? Ey peşəkarlar, yerə batasan səni, media inkişaf agentliyi. O, sənin, o, mənim haqqımda yazanlardan bəzilərinə baxıram. Media inkişaf agentliyində işləyir. Bəziləri də oranı paylaşır. Sizin medianızı yesinlər. Nə düşür? Media prinsipi nə deyir? Eynullah Fethullahiyev zəng eləməlidir və çıxıb publik üzr istəməlidir. Üzr istəməlidir. Çünki Elçin Sadıxovun da mövqeyi ortada var. Rasim Məmmədovun da ailəsi ortada var. Mən üzr istətməyi bilirəm. Mən dinç yanaşı yaşamağın tərəfdarıyam. Mən adamları sülhə də məcbur edə bilərəm. Necə Ermənistanı sülhə məcbur elədik? Dəmir yumruğu təpəsinə indirdik. Sülhə. Görürsünüz necə məcbur oldu? Ona görə də peşəkarlığı ağır bassın. Şərin Eynullasıdır bu. Dəqiq də odur. Mən bu adam haqqında heç bir zaman yanılmadım. Sadəcə Şahbələdə görə biz bunu müdafiə elədik. Adını çox-çox səsləndirirəm, üzr istəyirəm. Şahbələ Çobanoğlu Azərbaycan mediasının ən dərin adamlarından biridir. Çox təəssüf ki, bugün mediada üzdə yoxdur, amma biz Şahbələdi heç bir zaman unutmarıq və bu yaramazların sırasına da qatmarıq. Şahbələd insan hüquqlarını müdafiə edirdi. O Emin dayı vardı, Allah rəhmət eləsin, gül kimi bir adamdı. Ona görə müdafiə edirdilər hamısı. Adını çəkirəm, özür istəyirəm. Amma bu adam çıxıb paşa-paşa, əgər peşəkardırsa, Elçin Quliyevində yalanlaması varsa ortada, Rasim Məmmədovun həyat yoldaşında çox böyük hürmətim var, Rasim Məmmədovun ailəsinə də hürmətim var, bir oğlu çox darıxırmış, Elçin mənə danışanda yadıma banu düşdü, selcan düşdü, məndən ötürü çox darıxırdı uşaqlar. O yaşdadırlar Rasim Məmmədovun, ürəyim ağrıdır. Uşağı deyir, oğlu çox istəyir, çox ağlayır, çox atası üçün darıxır. Mən bilirəm, övlad atasız nə deməkdir. Amma onu Eynullah bilməz. Eynullah bilməz onu. Və adam üzrünü istəməlidir, mən onun üzrünü gözləyirəm. Deməli, bu trolları, trolları buradan... Deməli, və burada bəzi adamlar yazıb və o məsələyə də münasibət bildirmək istəyirəm. Deyir, əvəzin elədiyi. Yox, o məsələdə yazmışdı ki, yəni Eynullah insan deyil ki, onun haqlarını da tapdamaq məsələsində. Burada bəzi adamlar yazır ki, əşi alıb düz eləyib da ya, alıb. Yəni, alıb düz eləyib da, kimin pulunu kimi alır da. Amma mən həqiqəti olduğu kimi dedim. Və mən tamaşaçılarımın həmişə gözünə dik baxmışam. Əziz tamaşaçılar, 5 minə yaxın insan, 5 min insan bizi canlı yayında izləyir. 5 min insan, bu bir ordudur, böyük bir ordu. Deməli, mən Əfqan Muxtarlı haqqında da bəyax dedim. Bizim ən böyük davamız həm də Əfqan Muxtarının üstündə olub. Ona görə də dava eləmişik. Hökuməti yanlış bilgiləndirən adamlardan olub ki, Əfqan Muxtarlı jurnalist deyil.
O vaxt Əfqan Muxtarını uğursuz şəkildə Gürcüstandan oğurlayıb gətirəndə. Cirit atır. Dünya təşkilatlarına şantaj, böhtan, Danos yazır ki, Əfqan bodyguard. Əfqan jurnalist deyil. Mən də yazdım ki, Əfqan mənim müavinim olub. Əfqan Azərbaycanın ən ciddi araşdırmaçı jurnalistlərindən biridir. Sonra Əfqanın Eynullanın şəkilini, əlində tutduğu şəkilini status qoydum. Dedim, Eynulla, sən tanımırsan, bax, bu o Əfqandı. O zaman məni attı bloka. Ondan sonra da bir müddət keçdi və ən son bizim qarşı durmamız Mübariz Mənsimov məsələsində oldu. Eynulla təkdir mi, əziz tamaşaçılar? Eynulla kimdir? Bu məsələnin arxasında kim durur? Eynulla heç kimdir bu məsələdə, biləsiniz. Bilmirəm, Fuad Ələsgərovdur. Günahına girmək istəmir. Bilmirəm, Hikmət Hacıyevlə cici bacıdır. Yəni, belə. Günahına girmək istəmir. O Hikmət Hacıyevin yanında biri var, Vüqar Əliyev. Onun da günahına girmək istəmirəm. Amma bu qlobal media kimindirsə, bu bir silsilə xarakteri daşıdır. Və bu mütləq təşkil olunmuşdur. Çünki normal adamlar, ağlı başında olan adamlar, bilir ki və bilməlidir ki, Əvəz Zeynalının bu səsində heç nə yoxdur. Qaytarın, gəl qaytarın, gəl iadə eləyim. Nəyi iadə eləyim? Qardaşlar, hüquqi ölkədə yaşayacaqsa yaşayaq. Yaşamayacaqsa kablok tıqqıltılarından adam tutduraq. Eynullanın işverən olduğunu bütün dünya bilir. Mən də kitablarda yazmışam. Mirşahin çəkirdi, Eynulla yazırdı, adam tutuldu. Mirşahin çəkirdi, Eynulla yazırdı, adam tutuldu. Monitoringini aparmışam mən gündəliklərdə, Seccanın məmləkətində. Var orada hamısı. Yəni biz belə səslə nəyi yad edirik 20 mini? Yine 20 min niyə yazırsan? Bədbəxt olur bədbəxt. O vaxtı 100 mini özün təklif eləmişdin. Yazaydın 100 min da. Niyə 20 min? Niyə 10 min yox? Niyə 30 min yox? Niyə 50 min? Hardan ağlına gəlir? Kim kimə verib? Bir araşdırın görək, nə məsələdir bu məsələ? Və iki insan ortada münasibətini bildirdi. Şərin Eynullası özündə bir mərdanəlik tapacaqsa bu oyundan çıxsın. Çünki bunun arxasında duran adamlara mən tərs şapalaq vurdurmuşam. Şəmsini və Qusqanı bayıra qoymayan Fuad Ələsgərova prezident əf fərmanı ilə tərs şapalağı vurub bir qanı vurulsun sizə. O prezident deyərəm ki, Qusqanı da əflə buraxsın. Zaten Qusqanın buraxılma vaxtıdır. Çıxacaq, danışacaq, sənin kimliyin bilinəcək, sən nə işləri görübsən, sən nə hadisələrdən törənibsən, sən Dövlət Gömrük Komitəsindən hardan nə qədər paketlə pulları alıbsan, Qurban Məmmədov zəng eləyir, əziz tamaşaçılar, yəqin ki, bura zəng eləyir. Bəli, Qurban bəy. Əvəz bəy, salam. Salam, salam. Efirdəyik mi? Efirdəyik, efirdəyik, Qurban bəy. Mən əvvəla sizi və tamaşaçıları salamlayıram, Əvəz bəy. Çox sağ olun. Bayatın diqqətdən izləyirəm. Bu, Eynulla Fətullayevin zəncirinin kimin əlində olduğu hamıya bəllidir. Mən şəxsən özüm üçün müəyyən eləmişəm, bilirəm ki, bunun arxasında duran Fuad Ələsgərovdur. Mən də elə bilirəm. Mənim bizdə xahişim var. Əvvəla bu hadisə sənin əsəblərini təsir eləməsin, qətiyyən bu şeydən narahat olmaq ehtiyac yoxdur. Amma Həzrət Əleyhisselamın adından deyilən bir söz var, onu istəyirəm sənə xatırladım, tamam, xalqımızda bilsin. Deyir ki, düşmənin istifadə etdiyi silahdan istifadə eləmək, döyüşü əvvəlcədən 50% uduzmaq deməkdir. Mən çox xahiş edirəm. Bu inurlanı da Allah Tanrı öz gətirib, öz əliyinə salıb təliyə. Buna efirlərdən cavab vermək öz yerində bu ictimai rəylə müştəmək lazımdır. Haqqın harda olduğunu xalqı izləmək lazımdır. Lakin, son vaxtda birisi də onsuz Azərbaycanda xüsusi iddiam qaydasında şiyə dəbə düşübdür. İlham Maslanoğlu həbsdə, Abil Qafırov həbsdə, Ələliyev həbsdə. Maşallah bunu bazarda eləyirlər. Təzili çox xarş edirəm. Siz mürad edin məhkəməyə. Canı sıxsın, gəlsin, Eynulla, dilini soğut eləsin. Mən dönənləri, mən efirgedə-gedə, canlı efirgedə-gedə, mənə atdılar o materialı. Mən verdim efirə, şeyi də verəndə, videonu verəndə efirə, gördüm, sizin səsiniz var orada. Səsdə də deyilsin, gəlin, iadə eləyim.
Yəqin tamaşaçılarımız da gözə bilirlər ki, pulu qaytarmaq lazım gəlir. Deyək ki, pulu qaytarım. Demirlər ki, pulu iadə edeyim. Mən şəxsən bunu sonra bildim ki, söhbət nədən gedir. İstənilən halda siz mütləq müraciət eləməlisiniz məhkəməyə. Məhkəmə qarşısında yaxşı cavab verməlidir bu adamlar. İkincisi, mən çox xahiş edirəm. Bu Rasim Məhmudov kimdirsə, onun ailəsinin adından danışırlar. Onun ailəsindən bir sürü dəqiq zəng edin, dəvət edin, gəlsinlər. Ola bilsin ki, kimsə sizin adınızdan vasitəçilik eləsin, dələduzluq eləsin, pul alsın, ailəni inandırsın ki, almışam, vermişəm, hər şey ola bilər. Hər kəs öz əməlinə cavab çəkdi. Bütün bu məsələləri isə məhkəmə müstəvisində həll olanda dəqiq obyektiv qiymətini alacaqdır. Yoxsa mən efirdən deyim, sən deyib, bir açıq, bu düzgün metod deyil. Həzrət Əli Əleyhissəlamın o dediyi sözlə əməl edin, nəticəni görəcəksiniz. Və sonda mən istəyirəm, xalqıma bir şey deyəm. Bu günlər əzizən vətənlər, dostlar, əvvəl zeynini alıyor olan hüzum, məhz tərtərə görə olan hüzumdur. Bunu qananlar qanır, başa düşəndə düşür. Bu hüzumun arxasında dayanan tərtər cinayətini törədən adamlardır. O cinayətkarları bugünə qədər himayə edən adamlardır. Ona görə ki, Xural TV qədər tərtərin üstə gedən, xalqa bunu çatdıran, o adamları sərrəst atəşlə ifşa edən ikinci bir televiziya yoxdur Azərbaycanda. Hamı fəaliyyət göstərir, hamısı mən minnətdarım, amma əvvəz yenilin elədikləri, onlar gözəl başa düşürlər ki, hansı səviyyədə olur, hansı peşəkarlıqla olur. Buna görə də mən xalqımızı hamını dəvət edirəm bu məsələdə qəti mövqe bildirməyə, ayaq sayıq olmağa. Əgər bu xalqın canına daraşmış bu canavar sürüsü ki var, bu quduzlaşmış itlər ki var, onlara biz imkan versək ki, dönənləri İlham Əslanın oğlu apardılar, Abidə apardılar, bu gün də Xural TV-də aparsınlar. Bu millətin məhvini aparır, bu cinayətkarların qələbəsini aparır. Qətiyyən buna imkan vermək olmaz. Bir xalq olaraq hamı Əvəz Yenalının arxasında olmalıdır. Söhbət Əvəz Yenalının özündən getmir. Söhbət gedir dövlətçiliyimizə qarşı böyük bir çətədən özdə amansızcasına, həyatsızcasına, heç çərçivə tarımadan istənilən mübarizə vasitəsini istifadə edən ləyaqətsiz bir toplumdan söhbət gedir ki, bunlar bu dəqiqə quduz işləyib düşürlər Əvəz üstünə. Millət olaraq biz həmin bu quduzlaşmış itlərin cavabını verməliyik. Mən sizə uğurlar arzu edirəm. İnanıram ki, tezliklə də kimi kimi olduq otağı sazaqdır. Bu məsələdə də sonuna qədər yandayam. Möhkəm ol, irəli irəli vətən qədayları. Çox sağ ol, çox sağ ol Qurban bəy. Təşəkkür edirəm, minnətdaram. Bu millət üçün necə sərdən keçməsin? Biz yolumuzda davam edirik. Mən hər zaman demişəm, biz Peyğəmbərə deyirlər ki, bir yaramaza bir dəfə keçir, yaramaz yenə yaramazlıq edir. Peyğəmbər yenə əff edir, yaramazdır, yenə yaramazlıq edir, Peyğəmbər yenə əff edir. Deyirlər ki, ya Peyğəmbər, bu yaramazdır, bu yenə pisliyə eləyəcək. Deyir, o öz pis əməlindən əl çəkməsə, mən niyə yaxşı əməlimdən əl çəkməliyəm? Biz belə badirələri yaşadıq. Tali budur. Yazı budur. Görünür ki, mən bu şeyləri ömrümün sonuna qədər yaşayacam. Təslim olmayacam. Zatən ömrümüzə də bir şey qalmadı. Ha, bir 5 il, 10 il gələ, ola, olmaya. Amma nə qədər nəfəsim var, nə qədər gücüm var, nə qədər imkanlarım var bu millətə, sizə xidmət edəcəm. Mən olmadan, baxın, necə götürülüblər, necə əldə ediblər, burada Pegasus proqramlarının rolu olubmu? Zatən Pegasusu məhkəməyə vermiş. Və Qurban bəyin dediklərinə görə, dediklərindən yola çıxaraq deyirəm ki, Elnur qardaşım zəng eləyir, aramsız Cəllabatdan qardaşım, digərləri Rövşən Əkbəroğlu zəng eləyir. İnanın, hamınızın efir gələcəksiniz, oturacaqsınız, danışacaqsınız, heç bir problem yoxdur. Amma bu hökumət hər bir səsimizdən, görüntülərimizdən hər şey eləyə bilər. Mən bu hadisəni hökumətin boynuna yazmıram. Bayaq da deyirəm, burada qoymuşam, hökumətin kuratorları. Balaca-balaca kuratorların elədiyi bilirsiniz nələr var? Səsimizi yazıb danış şəkilində yuxarı ötələnlər bilirsiniz nələr var? Bilirsiniz bizi susturmaq istəyən nə qədər adamlar var? Azərbaycandayıq, biz işləyirik. Biz burada ada olmağa davam edəcəyik. Və Elnurun da adını görən kimi kələməsən o yadıma düşür. Ola bilərmi bu işlərin içində ola bilər?
Kimlərə dəymirik ki, əziz tamaşaçılar? Kimlərə toxunmuruq ki? Bir yekun deməyim. Amma bir məqam var. Deməli, deyirlər ki, bu millət üçün ağlayan iki gözdən olar. Mənim gözlərim zəifliyir biraz. Həkimə filan gedirəm. Yəqin ki, katarak da var. Yəni, yaş artıq gəlib, bəlli bir məqama yetişib. Siz bir şey biləsiniz, Azərbaycan gəncləri. Yəni, bu ölkənin gələcəyi sizsiz. Nə zamansa arxivlərdən baxacaqsınız, nə zamansa qiymətləri verəcəksiniz. Biz hamımız ölüb gedəcəyik. Siz bilin ki, şərə xidmət eləyənlər məğlub olacaq. Siz bilin ki, bu millət üçün ağlayan iki gözdən olar ifadəsi yanlışdır. İçimizə yeridilən atalar sözləridir. Rus KGB-sinin hazırladığı atalar sözləri. Bu millət üçün ağlayan heç kim iki gözdən olmuyor. Heç kim. Bir dənə şeir yazanımızı unutmamış. Heç kim. Biz bu millət olaraq, bir millət olaraq, mən Xuralın qəzet vaxtından, mən tələbə vaxtlarımdan, mən tanıyanlar bilir. Mən tələbə vaxtlarımdan deyirdim ki, iki gözdən olar bu milləti, bu millət üçün ağlayan iki gözdən olar ifadələri. Palaza bürün, yerinə sürün. Az aşım, ağrımaz başım. Deyən atalar, sözləri bizim atalar deyil. Bizə sırışdırıblar bunu. Mən gördüm, mən dünən gördüm. Mənə heç nə yox, baxın, heç bir şey yox. Yəni, mən cavab verməmişəm. Videolar uçuşur. İnsanlar yazırlar, insanlar yazırlar ki, burada nə var? Nə var ki burada? Sən rəzalətin, burada yazırlar, Şərullayev, Şərullah Şərullayev, pis olmaz. Yəni, və yaxud da ki, Şərin Şərullayevi. Yəni, artıq xalq öz adını verir. Xalq öz adını verir. Sən bu məsələləri, sən bu videoları, sən peşəkarlığın qabiliyyətin ona çatır. Haradan alıbsan? Kim sənə deyil? Ortada dediyim kimi, iki insanın adı keçir, iki insanla deyil xəbərim yox. Adam birini zaten tanımıram. O birini də dedim zaten Elçin. Elçinlə də biz məsləhətləşəcəyik inşallah. Məhkəmə perspektivlərini filan. Mən bir şey əmin oldum. Bu sonsuz sevgi sevini gördüm. İnsanlarımızın bu məsələdə mənə etimad elədiklərini gördüm, əziz tamaşaçılar. O deyənləri də mən qınamıram ki, alıb-alıb əcəb eləyib. Valla, mən alsam deyər. Yəni, uydurma hansısa kabinetlərdə 20 min nə üçündür, bir koddurmu, bir şifrədirmi, bizə bir mesajdırmı, bəlkə tərtərdə incidilən 20 min. Adamın olduğunu deyirlər. Bəlkə odur mesaj hər adama bir manat. Yasudin nədir başqa? Və şərin adamlarına inanmayın. Yazdıqlarına inanmayın. Yazdıqlarını zaten oxumurlar. Beynəlxalq xəbərləri filanları doğru verirdilər. Yadımızdadır, mən həmişə xəbərlərdə virtual azorqdan oxuyurdum. Yəni adam bütün bu münasibətlərin qarşılığında yenə səni cırmaqlayırsa, yenə səni üzümü çəkib cırırsa, bilə-bilə ki, ayaq altda qalacaq. Bilə-bilə ki, əziləcək, bilə-bilə ki, tapdanacaq, adam yenə sənin üzünü cırmağa yeltənirsə, qaçırsa, adamın ipi kimin əlində? Və adamın ipi kimin əlində olursa olsun, o ipi kəsmək mənim boynumun borcu olsun. Və biz, mənə dostlar yazırlar, biraz səbirli ol, səni təxribata çəkmək istəyərlər, filan eləmək istəyərlər. Valla mən bura gəlirəm, buradan da gedirəm. Yəni bizim işimiz, biz havanın necə olduğunu bilmirik, əziz tamaşaçılar. Sizin üçün eləyirik bunu, inanın. Bax, mən yenə də deyirəm, dobra-dobra. 5000 insan getmir efirdən. 5000 insan, vaxtsız çıxmışam. Səhər saat 10 mənim vaxtım deyil. Axşam 7-dir mənim vaxtım. 1-ci, 5-ci günlərdir mənim vaxtım. 5000 insan nəfəsini çəkmədən saat yarımdır mənə qulaq asır. Bu bir etimaddır. 5000 insanın içində 5000 dəfə deyirəm. Tək bir adam onlarla, yüzlərlə insanı çəkmişik. Onlarla, yüzlərlə siyasətçini çəkmişik. Problemli insanlar gəlir.
Varlı adamlar gəlib, kasıb adamlar gəlib. Çoxu deyib ki, biz nə edəyək, biz nə iş görək. Tək bir adam çıxsın desin ki, Xural TV-də, əvəz də yox ha, Xural TV-də məndən 10 manat pul istədilər. Çıxaram 10 dəfə üzr istəyərəm, gərəkəni yaparam. Vallahi də, billahi də, tillahi də, hansı da deyil orada. Siz nəyin naminə? Baxın, əziz tamaşaçılar, bir məqam var, bir püf nöqtəsi var, burada bütün tamaşaçılarımız diqqət edəsin. Sizə zaman-zaman deyirəmmi ki, bizi bunların əlində qoymayın. Bizi bunlara möhtac eləmir. Görürsünüz, bax, odur, bax. Hər zaman məni puldan vururlar. Hər zaman məni puldan vururlar. 2011-ci ildə pul. 2022-ci ildə pul. Adamlar milyonları çaxçıq edirlər. Ölkənin milyardlarını dağıdırlar. Bunu deyən ilk adamlardan biriyəm mən və ardıcıl deyirəm. Cavanşir Feyziyevindən, Ziya Məmmədovundan, nə bilim qardaş, kimindən kimindən bilirsiniz, generalları bilirsiniz, nə bilim admiralları bilirsiniz, nə bilim iş adamlarını bilirsiniz ki, iş adamlarından bizim işimiz yoxdur, onlar incidilənləri biz dəstəkləyik. Hər kəsin burada əməl ola bilərmi? Amma yeni bir Ələsanovun olduğu ortada. Ələsanov ölməyib, Ələsanov getməyib, ipi tutan bir Əli Həsənov var. O ipi kəsəcəm və bu ölkənin prezidentinə güvənərək kəsəcəm. Güvənərək kəsəcəm. Mən sözlərimi deyirəm, tənqidlərimi edirəm. İndi də deyərdim hökumətdə. Hökuməti görmürəm bu işin içində. Detalları bilirəm ona görə. Detallar var ortada. Bilirəm, mənə məlumdur. Mənə Mübariz Mənsimovda da məlumuydu. Prosesi kimlər başlattı? Kimlər nəyi elədilər, necə elədilər? Bilirəm onun hamısını. Bu məsələdə Azərbaycan mediasını bu hala gətirməyin. Və Azərbaycan mediası, müstəqil Azərbaycan mediası heç bir zaman təslim olmayacaq. Rəhim Qaziyev zəng eləyir. Bəli, Rəhim bəy. Salam, Əvəz bəy. Salam, salam, Rəhim bəy. Hər vaxtın xeyir. Sağ olun, çox sağ olun. Efirdəyik, Rəhim bəy, efirdəyik. Əvəz bəy, Eynullah kimi bir şərəfsizin sənin ünvana böhtan deməsi sənə ancaq nüfuzu qaldırır. Mən bu adamın hansı sifət sahibi olduğunu həm onun özü məhkəməsi gedən vaxt sən adasının adını çəkdin Emin bəyə görə getmişdin. Həm də ondan sonra bu adam başdan əyə şərdi, şərəfsizlik, ondan ötürü ləyaqət, hörmət, ehtiram yoxdur. Vallahi billahi Əvəz bəy, bu sənə ancaq xeyirə işləyəcək. Çünki bu məsələlərə bilənlər, bu insanların sizin apardığı işi bilənləndi Qurban bəy də dedi. Mən sizə uğurlar diləyirəm, ancaq və ancaq bu sizin uğurunuz və qalan, düşünən insanların içərisində ancaq sizə nüfuz gətirəcək, hörmət gətirəcək. Eynullah nə var ki, Eynullah gedib erməninin də gündəyməzindən öpə bilər, alçaqlıq nədən deyə bilər. Onun şər böhtan deməsi onun sifətində yazılıbdır. Uğurlar diləyirəm və elə bilirəm ki, hamı sizi apardığınız işi rəğbətlə qarşılayır və inşallah da yaxşı olacaq. Çox sağ olun. Sağ olun, var çox olun. Sağ olun. Çox sağ olun, Rəhim bəy. Çox sağ olun, çox sağ olun. Deməli, əziz tamaşaçılar, deməli, Cavanşir Abbaslı yazır, Bəxtiyar Hacıyev yazıb, burada oxuyacağım Vəkil Rövşən Qasımov yazıb, Xeyrullah Məmmədov yazıb, Sevinç xanım İsveçdən də zəng eləmək istədi. Deməli, mən saat 12-də neçə gündür Ləman xanıma söz vermişəm. 13 dəqiqədən sonra Laf TV-də olmalıyam. Sözümü istəyirəm, unutmayam. Elnur qardaşımız aramsız zəng eləyir. Qoy bunu da bilək. Elnur qardaş, buyur. Salam, hər vaxtın xeyir, Əvəz mənim. Hər vaxtın xeyir, hər vaxtın xeyir. Deməli, mən çox vaxtı almayacağım. Azərbaycanda təbii ki, çox astadə internet televiziyalar var, amma bugün bu saatda saat 10 etibarilə başlayan bu canlı yayında olan 5 min insan göstərir ki, Əvəz Zeynallı kimdir? Əvəz Zeynallının əqidəsi bəllidir. Təbii ki, biz də qardaşın necə adamı da yoldaşdırmışım. Uzun müddət biz sizlə yoldaşıq. Sizin sadəcə olaraq təmiz əqidəniz, ətrafınızda olan bu 10 minlərlə hal-hazırda insanlar deyir Əvəz Zeynallı kimdir. Sizə uğurlar arzulayıram. Şəxsən mən Elmur Şükürov olaraq dostlarla birlikdə yanınızda yoxsa uğurlar arzulayıram. Çox sağ ol.
Elnur, çox sağ ol, çox sağ ol. Öpürəm, belə şeylər sizi yolunuzdan döndürə bilməz. Sizin qiymətinizi, dəyərinizi Azərbaycan xalqı verib və bundan sonra da verəcək, əvəz mərdə. Çox sağ ol, Allah razı olsun. Təşəkkür edirəm, dostlara təşəkkür edirəm. Çox sağ ol, çox sağ ol. Mirkazım müəllim zəng eləyir. Deməli, Böyük Dayaq Partiyasının sədri Mirkazım müəllim də bu yaxınlarda bir hədəfə gəlmişdi və hər kəsə efir verəcəm əziz tamaşaçılar. Saat 12-də Laf TV-də olmalıyam. Sorğumuzu açıqlayıram. Deməli, Əvəz Zeynalıya qarşı kampaniyanın sifarişi haradan qaynaqlanır? 2300 insan iştirak elədi sorğuda. Rekord sorğularımızdan biridir. Deyilənlər həqiqətdir. 14% sındı, qol qanadım yanıma düşdü. Deməli, hər 100 adamın 14-ü fikirləşir ki, mən pulu alaram. Mən Eynullanın dediyi adamam. Bu mənim üçün çox böyük bir siqnaldır. Çox böyük bir siqnaldır. Sizin də etimadınızı doğrulacaq. Yanlış etməyəcəm və mən düşmənləri dost edən adamım, əziz tamaşaçılar. Mən bütün ömrüm boyu el olum. Mənə qarşı dəfələrlə haqsızlıqların hamısının qarşısında mən utandırmışam. Yenə də utandırmağa davam edəcəm. 5-ci kolon və Rusiya çətəsi 38%, hökumətin media kuratorları 46%. 38 ilə 46-nı bir araya gətirəndə 84% əzici çoxunluqdur. Mən sizə təşəkkür edirəm. Mən bu milləti sevirəm. Mən bu millətin etimadını itirməyəcəm. İtirərəmsə də Allah mənim bəlamı versin. Sizi sevirəm. Bu milləti bu millət üçün ağlayan iki gözdən olmaz. Vur çatlasın içində elə bilmə ki, tək sən, yer də, göy də sənindir. Azərbaycan, sən qalib gələcəksən. Sağ ol.